Kuryə tütün çöşkündən bir stəkan su alıb gətirdi. Qarabuğdayı fahişə əl yaylığına ısladı, kişinin özünə, sinəsinə çəkdi. O, dərindən nəfəs alıb, birdən gözlərini açdı. Sanki adam yox, üzünə maska keçirmiş qəribə, ağ əppək bir məxluq ətrafındakı adamlara baxırdı. Fahişə stəkandakı suyu içmək üçün ona verdi. Qız onun əlini uşaq əli kimi tutmuşdu. Sonra qonşu masalardan birinin üstündəki yarımçıq qalmış kökəni götürüb onu uzatdı. Götür, yeyərsən, ancaq tələşmə. Boğazında qalmasın. Bax belə. İndi də bir al su iç üstündən. Huşunu itirən kişi yavaş-yavaş özünə gəlirdi. Ağzındakı tikəni bir az da çeynəyib odandan sonra ağır-ağır ayağa qalxdı. Faşona qapıya qədər getməkdə kömək etdi. Sonra nəsə fikirləşib cəld çantasını açdı. Al, götür. İndi isə cəhənnəm ol burdan. Sənə yemək lazımdır. Cıdırı hesab qoymam yox. Üzü əks tərəf dayanmış iki vasitəçidən biri geri çevrildi. Onun yırtıcı quşa oxşar sifəti və iri qulaqları vardı. Latlı ayaqqablara və idman papağı adamın gözünə girirdi. Sən ona nə qədər verdin? Xəbər aldım. 10 fenik. O, dirsəyi ilə qızın sinəsinə vurdu. Çox vermişsən. Gələn dəfə kimi nə qədər vermək lazım olduğunu məndən soruşarsan. Gizləmə, Eda. O biri vasitəçi dilləndi. Fahişə pomadasını çıxarıb dodaqlarını boyamağa başladı. Nədir, düz demirəm? Eda əlavə etdi. Fahişə heç nə demədi. Telefon yenidən səsləndi. Mən Eda'ya diqqət etdiyimdən məlumatı dinləyə bilmədim. Bax, bunu deyərəm adamın bəxtini götürməyi. Qəfildən qulağımda Gustavın səsəki səda verdim. Canamlar, bəxti gətirmək də deyil. Bu, nəsə fantastik bir şeydir, deyib kürəyimdən vurdum. Sən 180 marka qabağa düşmüsən. Boşa düşürsən, dostum, sənin qəribəliklərin mənə ləzzət edir. Sənin gülməli ləqəbli yabın bütün atları keçib. Yaxşı da, zarafat edirsən, xəbər aldım. Bənövşəyə rəngli çeynək çeynən və damağındakı Braziliya siqaretini çeynəyən adam mənim qəbzimi götürüb baxdı. Kim sizə bu məsləhəti verdi? Mən. Bilin, qəribə gülüşlə tələsik cavab verdim. Daha doğrusu, mənim əlaqələrim. Baxda-baxda, deyə, şəhq üzünə belə baxmadan uduşun mən ödədim. Totalizator keçirilən yerə bir anlıq ölüm sükutu çəkdi. Hamı həsəd dolu baxışlarla mənə baxırdı. Hətta yaxınlıqdakı qaranqulu da yeməyini saxlayıb başını mənə tərəf çevirdim. Mən əlimdəki pulları gizlətdim. Daha hesab qoymayın, bilin pıçıltıyla dedim. Daha hesab qoymayın. Onun üzündə qırmızı ləkələr əmələ gəlmişdi. Mən onun cibinə 10 marka bastım. Qustav gülümsünərək zarafatla yumruqları ilə sinəmə vurdum. Sənə demişdim axı, Qustavın sözünün qulaq assan, pulu kisəylə daşıyarsan. O, bir qədər susub ətrafa baxdı, sonra da əlavə etdi. Gəlirək, bəsdir buralarda varalandıq. Bugün əsil, bilicilərin günü deyil. Çıxışda kimsə qolumdan yapışıb məni saxladı. Bu, çalışqan Lizəhin idi. Bu dəfə kimə hesab qoymağa məsləhət bilərdiniz? O, böyük mədəniyyətlə xəbər alıb maraqlı üzmə baxdı. Ancaq Tenenbaum-a deyib, Qustavla bərabər yaxınlıqdakı meyxanaların birinə girdi ki, mənə uğur götürən mavi saatın sağlığına içək. Bir saatdan sonra artıq 30 markanın axırına çıxmışdım. Sevincdən özümü saxlaya bilmirdim. Nə yaxşı ki, özümü bir təhər ələ ala bildim. Ayrılarkən bilin cibimə bir çaz parçası salmışdım. Əgər sizə bir şey lazım olsa, ya da sizin dostlarınızdan kiməsə. Nəzərdə çatdırım ki, mən kirayə idarəsinin nümayəndəsiyəm. Onun cirmə bastığı kağız evdə göstərilən pornografik filmlərin reklamı idi. Həm də köhnə pal-paltarın aldı satqısı ilə məşğul oluram, deyərək arqamca səsləndi. Ancaq nə pulla işləyirəm. Saat 7-də mən emalatxanaya qayıtdım. Karlın mühərrikinin gürültüsü uzaqdan eşitlirdi. Nə yaxşı ki, gəldin, Robbi. Kester uca səslə dedi. Biz də bunu yoxlamağa hazırlaşırdıq. Əyləş. Bütün firmamız tam hazırlıq vəziyyətində idi. Otto, Karlın ora burasına əl gəzdirib, nələrsə dəyişmişdim. İki həftədən sonra yarışlar başlayırdı. Biz əyləşdik.
Ürəyinəklərini taxmışıb, Kesterin yanında oturdu. Biz onu özümüzlə götürməsəydi, yəqin ki, havalanardı. Leslə mən arxada oturduq. Karl yerindən şığıyıb irəli atıldı. Biz şəhərdən çıxıb saatda 140 km sürətlə gedirdik. Leslə mən qabaq oturacaqlardan möhkəmcə yapışmışdı. Külək elə əsirdi ki, az qala başımızı çiynimizdən qaparacaqdı. Yolun hər iki tərəfi boyu sıralanan qovaq ağacları sürətlə geridə qalır. Təkərlər fit çalır. Mühərrikin gürültüsü vəhşi azadlıq ehtirası kimi ətrafa yayılırdı. 15 dəqiqədən sonra irəlidə bir qara nöqtə gördük. Bu, saatda təxminən 80-100 km sürətlə gedən ağır bir yük maşını idi. Sabit hərəkət etməyən maşın ilan kimi sağa-sola qıvrılırdı. Biz ona 100 metr yaxınlaşıb siqnal verdikdə qəfildən yan yoldan çıxan motosikletçini gördük. O, sürətlə yol ayrıcına doğru gedirdi. Lənəti gəlmiş. Lens bağırdı. İşə düşdükdə. Elə o andaca yolda keçən qara maşının arxasından motosikletçinin dəbilqəsi göründü. Onlar bir-birlərindən təxminən 20 metr aralıdaydılar. Yəqin ki, bunu hesablayan motosikletçi yol ayrıcında maşının qabağına çıxıb onu ötmək fikrindəydi. Maşın qəfildən sola çıxdı. Təbii ki, motosiklet də sola çıxmalı oldu. Onu maşın qəfildən sağa çıxdı və bu zaman qanadı ilə motosikletə toxundu. Motosikletçi sükanın üstündən aşıb şoseyə tərəf uçdu. Maşın idarə etməni itirib bir qədər yırğalandıqdan sonra yolun kənarındakı ağaca çırpıldı. Hər şey bir anın içində baş verdi. Onlardan sonra da böyük sürətlə biz ötüb keçdik. Kester Karlı bir anın içində dayandıra bildi və biz tüstülənən maşınla yerdə qalmış motosikletin arxasında dayandıq. Maşının sürüşdüyünü görən Kester ayağına eləcdən çəkdi və biz bir anın içində yerimizdən irəli sıçradıq. Həlaldır sənə, Otto, bəs dedi. Biz geriyə qaçıb maşının qapılarını açdıq. Mühərrik hələ də işləyərdi. Kester cəldiklə əlini açara atıb mühərriki söndürdü. Mühərrikin gürültüsü susdu. Ağır limuzinin bütün şişələri siliklənib ətrafa səpələnmişdi. Alaqaranlıq bandar sir sifətə alqana boyanmış qadını gördük. Onunla yanaşı olan bir kişi isə sükanla oturacağı sıxılıb qalmışdı. Əvvəlcə biz köməkləşib qadını maşından çıxartdıq və onu səkinin kənarında oturtduq. Şəlur onun üzgəzini bir neçə yerdən yarmışdı. Şəqəlpələri üzündən sallanıb dururdu. Qan isə dayanmadan axırdı. Onun əynindəki şaketin qolları qandan qıpqırmızı idi. Lens şaketin qollarını kəsdi. Qan tər tumurcuqları kimi axırdı. Qadının qolunun damarı kəsilmişdi. Lens əl yaylığını bürmələyib qadının qoluna sarıdı. İşinə çıxardın, bununla mən özüm bir tər bacararam, o dedi. Bunları vaxt itirmədən ən yaxın xəstəxanalardan birinə çatdırmaq lazımdır. Kişini maşından çıxarmaq üçün oturacağı açmaq lazım oldu. Nə yaxşı ki, bizim maşında ehtiyat ləvazimatları vardı. Biz oturacağı açmağa çox da vaxt itirmədik. Kişi qan itirirdi. Dirsəyi də əzilmişdi. Onu çıxardığımız zaman xoşsuz halda qollarımızın üstünə düşdü. Ona yerində kömək etmək üçün əlimizdən heç nə gəlmirdi. Kester Karlı geriyə verib qəza yerinə yaxınlaşdı. Baxmayaraq ki, Karl çox aşağı sürətlə ona yaxınlaşırdı. Qadın maşının yaxınlaşdığını görəndə dəlik kimi çığırdı. Biz onu oturacaqlardan birinin arxasını geri açıb kişini ora uzatdıq. Qadın isə arxa oturacağı yerləşdirdik. Mən onun yanındaca sıxılıb qaldım. Lens isə o biri tərəfdən sıxılaraq oturdu və yaralının başını dizinin üstünə qoydum. Yox, sən burada qal, maşından göz qulaq ol, Lens dedi. Bəs motosiklet hara qeyb oldu, mən maraqlı xəbər aldım. Biz burada yaralıları kömək edəndə o aradan çıxdı. Yox, cavab verdim. Astaca irəlləməyə başladı. İkinci kəndi ötüb keçəndə qarşımıza balaca bir ev çıxdı. Onun yaxınlığından keçərkən, təpəcikdəki bu balaca bina diqqətimizi tez-tez çəkirdi. Bizim məlumatımıza görə, bura varlılar üçün gözdən qulaqdan uzaq bir psixoloji klinik olmalı idi. Orada ağır xəstələr olmurdu. Güman edirdik ki, orada həkim və sarğı otağı olacaq. Təpəciyə qalxıb qapının zənginə bastıq. Qapına xoş təsir bağışlayan bir tibbatçı açdı. Üst başımızın qanını görən kimi onun rəngi ağardı və geriyə çəkilərək qaçıb getdi. Az sonra yaşsa bir qədər böyük olan başqa bir tibbatçı gəlib çıxdı. Təəssüf edirəm, o sakitcə dedi. Bizim bədbəxt hadisələr zamanı ilk yardım göstərmək imkanımız yoxdur. Siz Virxovun xəstəxanasından getməli olacaqsınız.
Ora çox da uzaqda deyil. Buradan ora azı bir saatlik yol var. Kester qeyd etdi. Tibbatçı ona qanlı-qanlı baxdı. Bizim belə bir köməkliyi göstərməyə imkanlarımız yoxdur. Həm də ki, burada həkim yoxdur. O zaman siz qanunu pozursunuz, Lens bildirdi. Şəxsi müalicəxanalarda hər vaxt həkim olmalıdır. İcazə versəydiniz, telefondan istifadə edərdim. Polis və ya qəzet redaksiyaları ilə əlaqə saxlamaq istəyirəm. Tibbatçı yerində yırğalanmağa başladı. Narahat olmağa dəyməz, Kestev soyuqqanlıqla dedi. Haqqınızı ödəyəcəyik, amma tez olun, xərək gətirin. O ki qaldı həkimə, onu da taparsınız. Qadın hələ də qərar qəbul etməkdə çətinlik çəkirdi. Qanuna görə, hər bir xəstəxanada xərək olmalıdır. Mens izahat verdi, həm də kifayət qədər sarğı materialı. Əlbəttə, əlbəttə. Mensin belə ətraflı izahatından sonra qadın tələsik cavab verdi. Mən indi birini göndərərəm. O itdi. Tez göndərin, mən əsəbliklə dedim. Belə bir hal şəhər xəstəxanasında da ola bilər. Qotvir sakitcə danışırdı. Əvvəl pul, sonra həkim prokuratrizmi. Lap axırda da tibbi yardım. Biz maşına yanına gedib qadını çıxarmağa kömək etdik. O heç bir söz demədən qollarına baxırdı. Biz onu birinci mərtəbədəki otağa saldıq. Sonra kişinin gətirmək üçün bizə xərək verdilər. Biz onu klinikanın içinə saldıq. Az ağrıyırdı. Bir dəqiqə. O çətinliklə danışdı. Biz ona baxdıq. O gözlərini yummuşdu. Mən istəyirəm ki, bu barədə heç kəs heç nə bilməsin. Sizin heç bir günahınız yoxdur, Kester dedi. Biz hər şeyi öz gözlərimizlə gördük. Sizə şahidlik etməyə hazırıq. Məsələ onda deyil, kişi inildəyərək dedi. Başqa məsələ var. Ona görə də istəmirəm ki, bu barədə başqaları nəsə bilsinlər. Başa düşürsünüz məni. O sözünü bitirib, qadının ötüb keçdiyi qapıya baxdı. Elə isə siz etibarlı yerdəsiniz, Lens bildirdi. Bura şəxsi klinikadır. Birsə qalar ki, maşınınızı aradan çıxarmaq. Yoxsa polis xəbər tuta bilər. Kişi bir qədər dikəldi. Siz bu köməyi mənə edə bilərsinizmi? Təmir əməliyyatxanasına zəng vurun və öz telefon nömrənizi mənə verin. Mən istərdim ki, heç bilmirəm sizə necə təşəkkür edim. Buna ehtiyac yoxdur. Kester başı ilə etiraz etdi. Yox, kişi çətinliklə danışdı. Mən sizin ünvanınızı bilmək istəyirəm. Hər şey çox sadədir, Lens ona dedi. Bizim özümüzün təmir əməliyyatxanamız var və sizin maşınlarınız kimi maşınları təmir edirik. Etiraz etmirsinizsə, biz vaxt itirmədən maşınınızı çəkib əməliyyatxanaya aparaq, təmir edə bilərik. Bu yolla biz həm sizə, həm də elə özümüzə də kömək etmiş olarıq. Böyük məmnuniyyətlə razıyam. Kişi ağrıların içində inildəyərək dedi. Bu da mənim ünvanım. Özümsə maşın hazır olandan sonra onun arxasında gələrəm. Ya da bir nəfər göndərərəm. Kester ona sarı uzadılan vizit kartını götürüb cibinə qoydu. Sonra da xəstəni xəstəxananın içinə apardıq. Bir qədər sonra davam bir həkimdə gəlib çıxdı. O, qadının üzündən qanı sildi. Qadına sifətindəki kəsiklər göründü. Qadın nəsə fikirləşib qalxdı və sarğı masasının üstündəki nikel fincanı götürüb güzcə vəziyi yarasına baxdı. O, sakitcə deyərək gözlərini bərəldib geriyə çevrildim. Biz birlikdə kəndir edib yerli dəmirçini axtarıb tapdıq və ondan maşına dərtib aparmaq üçün qalın kəndir istədik. Bunun müqabilində ona 20 marka təşrif etdik. Amma dəmirçi bizə etibar etmədiyindən maşını öz gözləri ilə görmək istədiyini bildirdi. Biz onu o qəza yerinə götürdük. Yub yolun ortasında dayanıb əlini yerlədirdi. Onsuz da bizlə baş verdiyini bilirdik. Yolun kənarında köhnə bir Mercedes dayanmışdı və 4 nəfər əzilmiş maşını çəkib aparmağa hazırlaşırdı. Deyəsən, vaxtında gəlib çıxmışıq, Kester dedim. Bunlar Fakt qardaşlardır, dəmirçi bizə məlumat verdi. Qorxulu adamlardır. Orada yaşayırlar, qarşı tərəfdə. Əllərini bir şey qoydularsa, əldən verməzlər. Ona hələ baxarıq, Kester dedi. Mən onlara hər şeyi başa saldım, cənab Kester. Yub, çıltıyla dedi. Bizim rəqiblərdir. Maşına zəymalat xanalarında təmir etmək istəyirlər. Yaxşı, yox, hələ ki, burada qal. Kester adamlardan ən uca boylusuna yaxınlaşıb, onunla danışmağa başladı. Ona başa salmağa çalışdı ki, maşını biz aparmalıyıq. Üstündə var bir şey var, Estan soruşdum. Yox, ancaq açar topasıdır. Ona özümə lazım olacaq.
Maşından balaca qayqa çağını götür. Lazım deyil, dedim. Yoxsa əziz yalanlar. Təəssüf ki, ayağıma yüngül ayaqqabı geyinmişəm. Yapsa bu da orta piklə uğraq. Bizə kömək edərsiniz? Klient səmirçidən xəbər aldı. Onda biz də 4 nəfərə qarşı 4 nəfər olaraq. Nə danışırsınız? Ağılınız taşıb. Onlar ilə sabah mənim dəmirçi xanamın tozunu göyə sovrarlar. Yaxşı bu, doğru, mən heç nəyə qarışmayım. Sən də düz deyirsən, Gottfried ona dedi. Mən də vuruşacağam, yub inadla dilləndi. Ağılına da gətirmə. Ona xəbərdarlıq etdim. Tez qulaq ol ki, başqası söhbətə qarışmasın. Başqa heç nə lazım deyil. Dəmirçi özünə neytrallığını sübut etmək üçün bizdən bir qədər daralandım. Boş aparma. Böyük qardaşın aralıdan eşidilən səsi gəldi. Kim birinci gəlibsə iş onundur, deyərək o, Kesterin üstünə çağırdı. Eşitdin də, indi isə cəhənnəm ol. Kester yenidən ona izah etməyə çalışdı ki, maşın bizliyidir. Əlavə etib, onu da bildirdi ki, lazım olsa, birlikdə xəstəxanaya qədər gedib, hər şey maşın sahibinin özündən eşidə bilərlər. Yeçəpər qardaş ona baxıb gülümsündü. Qəslə mən onlara yaxınlaşdım. Yoxsa siz də xəstəxanalıq olmanı istəyirsiniz? Volt kinayə ilə xəbər aldı. Kester heç sən demədən maşına yaxınlaşdı. Yerdə qalan üç Volt qulaqlarını şəkləyib bizə baxırdı. İndi onlar bir-birlərinə daha yaxın dayanmışdılar. Maşına çəymək üçün gətirdiyimiz kəndiri bura verin görüm. Kesteri bizə baxıb dedim. Asıl ol, oğlan. Böyük Volt səsini qaldırdı. O, Kesterdən bir baş hündür idi. Təəssüf edirəm, Kester sakitcə dilləndi. Ancaq maşını biz aparmalı olacaq. Lenslə mən əllərimizi cibimizə salıb ona yaxınlaşdıq. Kester maşını dövrə eldi. Elə bu vaxt, Vogt onu təpiklə vurub kənara itələdi. Bunu gözləyən Otto cəld bir hərəkətlə ayağından yapışıb onu yerə yıxdı. Ardınca da vaxt itirmədən əlindəki təkər qaldıranla başının üstünü kəstirən ikinci Vogtun qarnına güclü bir yumruq ilişdirdi. O da səndələyib yerə yıxıldı. Bunu gördükdə Lensla mən ani bir hərəkətlə obri qardaşların üstünə düşdük. Yumruqla üzmə vurdular. Yumruq bir o qədər ağır olmasa da, burnumdan qan açıldı. Mənim cavabımda bir o qədər uğurlu alınmadı. Yumruğum rəqibimin peyli çənəsinin altından sivişib keçdi və elə o andaca alnımın ortasından dəyən bir yumruqdan sonra Otto'nun qarnından vurub yerə yıxdığı Fogg'dan qucağına düşdüm. Üstümə açılan Fogg boğazımdan yapışıb məni asfaltın üstünə çıxdı. Rəqibimin əllərindən çıxmaq və bir tər imkan tapıb onu təpikləmək üçün fürsət axtarırdım. Amma Lesl onun Fogg'u ayaqlarımın üstə olduqlarından yerimdən tərpənə bilmirdim. Düzdür, boğazımı ilə sıxmışdım ki, mənim boğmaq o qədər də asan deyildi. Amma qanamış burnumla nəfəs almağa çətinlik çəkirdim. Az sonra qarşımda olan hər şeyin bulandığını hiss etdim. Fogg'un sifəti gözlərimin önündəcə titrəyirdi. Mən huşumu itirəndə yıxınlıqda dayanan yupu gördüm. O dizləri üstünə çöküb, mənim necə qıc olmağıma baxırdım. Arada olan balaca imkandan istifadə edən yub, əlindəki çəkiclə məni asfalta sıxan Fogg'un biləyindən vurdu. İkinci zərbədən sonra Fogg məni buraxıb, vəhşicəsini yubun üstünə atılmaq istədi. Bunu görən yub, yarım metrə qədər yerindən kənara sıçrayıb, ona yaxınlaşan Fogg'un barmaqlarının üstündən həlledici bir zərbə indirdi. Daha sonra növbəti zərbəni onun başına... Mən yerimdən qalxıb Fogg'un üstünə düşdüm. Və bu dəfə mən onu boğmağa başladım. Elə bu vaxt arxadan kimisə yalvardı səsi eşidildi. Burax, burax. Bu, böyük Fogg'un səsi idi. Kester onun qollarını arxaya vurub yuxarı çəkirdi. Fogg üzü üstə yerə çökdü. Kester dizini düşmənin kürəyinə dayayıb, onu yerə sıxmağa başladı. Fogg anasının canına and versə də, Kester onu buraxmırdı və düz deyirdi. Kester bilirdi ki, onu hoşu üstündə buraxsa, əməlindən qalmayacaq. Bir sıx hərəkətlə Kester onun qolunu vurub, çəkdikdən sonra buraxdı. Mən gözlərimi onlardan çəkə bilmirdim. Qardaşlardan biri hələ də ayaq üstə olmağına baxmayaraq, yerində donub qalmışdı. Və qardaşın çığırtıları sanki onu iflic etmişdi. Cəhənnəm olun buradan, yoxsa hər şey təzədən başlayacaq. Kester uca səslə dedi. Ayrılarkən mən də öz Fogg'un üzündə imzamı qoymaq üçün onun sifətindən yaxşı bir kəllə ilişdirdim.
Lens artıq Kesterlə yanaşı dayanmışdı. Onun pencəyi yırtılmışdı. Ağzının kənarından qan axırdı. Davanın nəticəsi hələ bəlli deyildi, düzdür. Lensin rəqibi alqına boyanıb yerdə qalsa da, hər an döyüşə atılmağa hazır bir vəziyyət almışdı. Hər şey böyük qardaşın məğlubiyyətlə razılaşması ilə bitdi. Onun məğlubiyyətini yəqinləşdirən o biri qardaşlarsa, yerlərində donub qalmışdılar. Onlar böyük qardaşlarına qalxmağa yardım edib, maşınlarına doğru getdilər. Döyüşdən salamat çıxan Fox bizə yaxınlaşaraq yerdə qalan təkər qaldıranı götürdü. O, Kesterə əjdaha qurbanı udmağa hazır olan kimi baxdı. Daha sonra Mercedes cürüldayaraq bizdən uzaqlaşdı. Hər anansa dəmirçi peyda oldu. Onlar bunu o yaddan çıxarmazlar, dedi. Çoxdandır, dərslərini belə verən olmamışdı. Böyükləri bir dəfə adam öldürmək üstündə həbsi yedir. Bana cavab verən olmadı. Kester onların arxasında baxıb özündən çıxdı. Çox eşiyə adamlar idi, dedim. Sonra da çevrilib bizə baxdı. Kim gözlərsiniz, gəlin daha. Mən buradayım. Yox, yerindən sıçrayaraq kəndiri çəkib gətirdim. Yanıma gəl, ona dedim. Bu gündən sonra unter zabitsən. İstəsənlər, siqaret də çəkə bilərsən. Biz əzik maşının ən hissəsini qaldırıb, onun karlın arxa tərəfindən möhkəmcə bağladıq. Bunun bizim maşına ziyanı olmaz ki, Kesterdən soruşdum. Narahat olma, bizim karl təmiz qanlı dəryatıdır. Sən onu qatırla müqayisə eləmə, deyərək maşını yerlədim. Bir də ki, yolumuz o qədər da uzaq deyil, həm də ki, yol düzdür. Lens əzilmiş maşında oturdum. Biz yavaş-yavaş getməyə başladıq. Mən burnumu dəsmanla silib, batmaqda olan günəşin şəfəqlərinə baxdım. Dünya milyon illik sakit, səssiz gecələrindən birini qarşılamağa hazırlaşırdım. Biz əmalatxananın həyətinə girdik. Lens əzilmiş maşından enib, şlyapasını çıxardaraq onun qarşısında təzim etdi. Xoş gördük, əzizim. Səni bura bədbəxt bir hadisə qoyub gətirib, amma mən sənə sevgisiz baxa bilmirəm. Çünki sən bu sevginin sonunda bizə azından 3000, bəlkə də 3500 marka xeyir verəcəksən. İndi isə mənə bir stəkan albalar ağı, bir tikədə sabun verin. Mən yaramaz faktların sənin üstündə qalan izlərini təmizləməsən, rahatlıq tapa bilmərəm. Adama bir stəkan albalar ağı içdikdən dərhal sonra əzik maşının təmir olunacaq əsas yerlərini sökməyə başladı. Belə bir sifətdə iş tutmaq hər vaxt nəsib olmurdu. Sığorta şirkəti belə sifarişləri adətən müqavilə bağladıqları emalatxanalara verirdilər. Ona görə də biz həmçə çalışırdıq ki, işimizi keyfiyyətli və tez görüb bitirək. Çalışırdıq ki, sığorta agenti gələnədək təmir olunacaq yerləri söküb, maşına təmirətam hazır vəziyyətdə saxlayıq. Gördüyümüz işin müqabilində xərclər elə olurdu ki, sığorta şirkətinə maşını bizdən alıb başqa emalatxanaya vermək sərf etmirdi. Biz qaş qaralana qədər işlədik. Sən bugün taksidə işləyəcəksən, Lestan xəbər aldım. Qətiyyən. Qoçayı cavab verdi. Dünya dağılsa da yox. Bəstir qəpik qurşun arxasında düşdük. Bu günlük mənə bəstir. Mənə isə bəst deyin, dedim. Əgər sən işləmək istəmirsənsə, onda mən işləyərəm. Saat 11-dən 2-yə qədər gecə restoranlarının böyrü başına dolaşaram. Görək nə olur. Qoy cəhənnəm olsun. Qoç fikir güldü. Bir gecədə özünə bax. Nə saxır baxlar, sənin burnunun bəxtə heç gətirmir. Hansı müştəri bu sir sifətdə olan sürücünün maşında oturar? Yaxsa bu dur, evə bit. Burnunun üstünə soyuq kompres qoy. O düz derdi. Belə burunla doğrudan da bayra çıxmaq olmazdı. Ona görə də uşaqlardan ayrılıb evə yollandım. Yolda xəstəylər qısılaşdım. Və yolun qalanını onunla birlikdə getdim. O sınıxmışdı. Həm də çox qayğılı görünürdü. Siz yaman ayıqlamışsınız, ona dedim. Başını yellədib, dedi ki, axır vaxtlar gecələr yemək yemir. Arvadı da son zamanlar, demək olar ki, hər gecə hansısa köhnə dostları ilə görüşür. Evə də çox gec gəlir. O, arvadının özünə məşğuliyyət tapmağından şad idi. İşdən yorğun gəldiyi üçünsə, özünə yemək hazırlamağa həvəs olmurdu. Daha doğrusu, heç biri o qədər azlığı da olmurdu. Sadəcə çox yorulurdu. Mən ona sallanmış çiynlərinə baxdım. Bəlkə o doğrudan da danışıqlarına inanırdı. Amma onu dinləmək bir o qədər də xoş deyildi. Onun evliliyi, sadə həyatı, ümidləri, hər şey alt üst olmuşdu. Onun içində sabaha bir zədanlı ümid qalmamışdı.
Onu sabahın qəpik quruşundan başqa heç nə düşündürmürdü. Həyat nə qədər amansız idi. Al sadəcə nəfəs alma qorunda mübarizə aparan milyonlarla adamdan biri idi. Mən bugünkü davanı xatırladım. Ötən bir həftə ərzində baş verənləri xatırladım. Etdiyim işləri xatırladım. Sonra da Pat'ı xatırladım və birdən başa düşdüm ki, bu düşüncələrdən heç bir şey çıxan deyil. Mən dairəmi genişləndirsəm də, anlayırdım ki, bütün əldə etdiklərim xoşbəxtliyi üçün kifayət etmir. Bütün baş verənlər ömrü satmaq üçün bəhanədən başqa bir şey deyildi. Sadəcə bir anlıq nəfs. Ayaqda durmaq üçün bu çox az görünürdü. Biz pillələrlə qalxıb qapını açdıq. Xəstə dayandı. Hə, sağlıqla qalın. Bir şey ye, ona dedi. O başını yenidəyib günahkar kimi gülümsədi və öz qaranlıq otağından itdi. Mən onun arxasında baxdım. Daha sonra da uzun dəhlizə addımladım. Qəfildən qulağıma sakit bir musiqi səsi gəldi. Ayaq saxlayıb dinlədim. Elə bildim ki, Elna Beyingin patifonunun səsidir. Amma bu səs patın səsi idi. O otaqda tək olduğundan özü üçün zümzümə edildi. Mən çevrilib xəstənin itdiyi otağa tərəf boylandım. Sakitli idi. Sonra yenidən qulaqlarımı şəkləyib dinləməyə davam etdim. Sonra da yumruqlarımı sıxdım. İlahi, tək nəfəs almağa bəhanə olsun. Əgər o bəhanə varsa, həyat necə də gözəldir. Mənim içəri girməyimdən patın xəbəri olmadı. O, güzgünün qarşısında yerdə oturub, qara rəngli şlyapasını başına qoyaraq özünə baxırdı. Xalçanın üstündə balaca çıraq vardı. Otaq demək olar ki, qaranlıq idi. Yalnız patın sifəti üzünə düşən zəif işiqdən parlayırdı. O, üstündə şlyapa olan stulu özünə doğru çəkdi. Stulun üstündə qarçı da var idi. Mən yerimdən tərpənmədən onun öz paltarını necə cəhdiyini tamaşa edirdim. O, döşəmənin üstündə oturmağı sevərdi. Dəfələrlə evə gələrkən döşəmənin üstündə kitab oxuyaraq itlə bərabər yuxuya getməsinin şahidi olmuşdum. Elə indi də it onun yanındaca yuxulamışdı və sakitcə fısıldayırdı. Pat gözlərini qaldıranda gözcüdə mənim əksimi gördü. O gülümsədi və mənə elə gəldi ki, bu gülüşlə bütün dünya işıqlandı. Mən otağa girib ona yaxınlaşdım. Dizlərimi qatlayıb yerə çökdüm. Və bu günün bütün eybəcərliklərini unudaraq onu qucaqladım və isti dodaqlarından öpdüm. O əlindəki şlyapanı mənə göstərdi. Mən onu düzəltdim, əzizim. Necədir, xoşuna gəlir? Gözə şlyapadır, dedi. Axı sən heç buna baxmadın. Bax gör, arxadan kəsib yığmışam. Ön tərəfin əsə bir az yuxarı çəkmişəm. Mən hər şeyi çox yaxşı görürəm, dedim və üzümü onun ətirli saçlarına sürtdim. Bu elə bir şlyapadır ki, Parisin bütün modelyerləri onun sənin başında görsələr, paxıllıqdan ağıllarını itirərlər. Rombi, gülümsəyərək məni bir qədər kənara itələdi. Sənin bundan anlayışın biri yoxdur. Ümumiyyətlə, sən mənim nə geyindiyimə farqındasın? Mən sənin geyindiyin hər bir xırdalığın fərqindəyim, deyərək ona daha da yaxınlaşdım və əzilmiş burnumu ağaqaranlıqda ondan gizlətməyə çalışdım. Demək belə, de görəm, dünən axşam mən əynimə hansıdan mı deyinmişdim? Dünən axşam? Nə qədər elədimsə, xatırlaya bilmədim. Mən elə belə də bilirdim, əzizim. Axı, sən mənim barımda demək olar ki, heç nə bilmirsən. Düzdür, dedim. Amma bunun belə olmağına nə pisdir ki? İnsanlar bir-birlərini daha yaxından tanıdıqca, aralarında anlaşılmazlıqlar başlayır. Həm də bir-birlərini daha çox uyğunlaşdıqca, daha çox özgünləşirlər. Götürək elə xas elə onun arvadına. Onlar bir-birlərini çox yaxşı tanıyırlar. Amma münasibətləri düşmən münasibətindən də betərdir. O, əlindəki balaca qara rəngli şlyapanı başdan qoyub, cüzcünün qarşısında özünə tamaşa etməyə başladı. Robbi, sən düz deyirsən, amma yarıyə qədər düz deyirsən. Bütün həqiqətlər elə yarıya qədər düz olur, təkidlə dilləndi. Yarımçıq həqiqətlərdən irəli getməyə ehtiyac da yoxdur. Ona görə ki, hərəkətlərimizin çoxu onsuz da, axmaqlıqdan başqa bir şey deyil. Amma əgər həqiqəti bütün çılpaqlığına qədər bilmiş olsaydıq, yaşaya bilməzdik. O, şiyapanı başından götürüb bir kənara qoydu. Daha sonra çevrələndə əzilmiş burnumu gördüm. Sənə nə olub? Həyəcanla soruşdu. Boş şeydir. Baxanlar elə qorxulu görünür. Maşının altında işləyəndə nəsə qəfildən burnumun üstünə düşdü. O, inamsız baxışlarla mənə baxdı. Allah bilir, yenə harada nə ondan çıxmışsan.
Sən ki, elədiyin heç elə məndə səni, sən məni tanıdığın kimi az tanıyıram. Bunun xeyri var. Zarafat salıb dedim. O, qabda soyuq su gətirib yanıma qoydu. Sonra da məhrəbanı ıslatıb burnumun üstünə kompres qoymağa başladı. Sonra bir də diqqətli üzümə baxdı. Yumruğa oxşayır. Boynun da sıyrılıb. Canım, 100% bilirəm ki, yenə nəsə bir macəran olub. Bu günün əsil macərası hələ qabaqdadır, dedim. O, maraqla mənə baxdı. Beləcə, Robbi, yenə nə fikirləşmişsən? Burada qalacaq, deyib burnumun üstündəki kompresi bir kənara atdım və onu qucaqladım. Mən bu gecə səhərə qədər sənin yanında qalacağım. Avqust günəşli və isti keçdim. Elə sentyabrda yay havasına oxşayırdı. Ancaq ayın axırından yağışlar yağmağa başladı. Bəhərin başlanışından alçın buludlar asılıb qaldı. Damlardan yağış damcıları axdı. Qəfil payız çiləkləri əsdi. Və bir gün bazar səhərlər birində yuxudan oyanıb pəncərəyə yaxınlaşanda qəbristanlıqdakı ağacların yarpaqlarını saraldığını və ilk çılpaq budaqları gördüm. Bir qədər pəncərənin önündə dayandım. Dəniz sahilində istirahətdən qayıtdıqdan sonra ötən aylarda mən qəribə hisslər keçirirdim. Düşünürdüm ki, payız gələn kimi pat getməlidir. Amma bu barədə ayrı şeylər kimi illərin necə ötüb keçdiyini, bizim qocalmağımızın, əbədi yaşamağın mümkünsüzlüyünü fikirləşdiyim kimi fikirləşirdim. Gündəlik qayğılar daha çox vaxt aparırdı. Onlar bütün fikirləri üstələmişdi. Və nə qədər ki pat yanımdaydı, nə qədər ki ağaclar yaşıl yarpaqlara bürünmüşdü. Onlarda üfüqdə görünən solğun çərçələr məni daha çox narahat edirdi. Nəinki payız, ayrılıq, getmək kimi fikirlər. Mən bir yerdə olmağımızın, xoşbəxtliyimizin keyfini çıxarırdım. Yağış damlalarının döyəclədiyi qəbirstanlığa, çiçli, cansız yarpaqların altında gizlənən ıslanmış məzar daşlarına baxırdım. Duman o solğun canlı bir gecənin içindəcə yarpaqların şirəsini çəkib çıxarmışdı. İndi yarpaqlar amınabəl kimi budaqlardan asılıb qalmışdı. Hər an daha gücsüz, daha köməksiz olurdu. Əsən küləyin hər nəfəsi onların ölüm hökmünü verirdi. Külək əzər kimi yarpaqları önünə qatıb ölümə doğru qovurdu. Birdən ilk dəfə içimdə qəribə, kəskin bir ağrı hiss etdim. Hiss etdim ki, ayrılıq zamanı gəlir. Hiss etdim ki, tezliklə bu ayrılıq həqiqətə çevriləcək. Payızın özü kimi onun ağacları, budaqları yalayan nəfəsi. Hər nəfəsində budaqlardan aslan cansız, ümitsiz, köməksiz yarpaqlarda qoyduğu izlər kimi həqiqətə pat hələ də qonşu ötəmdə yatırdım. Mən qapıya yaxınlaşıb qulaq astım. Ağız sakitcə öskürmədən yuxulayırdı. Bir anlıq içimə qərimə bir rahatlıq doldu. Təsəvvür etdim ki, elə bu gün Coffey zəng vurub mənə onun tam sağlam olmasını deyəcək. Amma sonra gecəni xatırladım. Onun nəfəsinin xırıltılı səsini, mişar səsini xatırladan iniltisini xatırladım və içimə dolan rahatlıq bir anın içindəcə əriyib bitdi. Pəncərəyə yaxınlaşıb yaya yağışa baxmağa başladım. Masanın arxasına keçib pullarımı saydım. Bu pulların patı neçə müddətə idarə edəcəyini düşündüm. Saata baxdım, 7 az qalırdı. Patın yuxudan oyanmasına hələ 2 saata yaxın vaxt qalırdı. Tez geyinib çıxdım ki, bir az maşında gəlişim. Bu, otaqda öz mənasız xəyallarımla baş-başa qalmaqdan 1000 dəfə yaxşı idi. Əmlatxanaya gedib taksini götürdüm və şəhərin küçələri ilə gəzməyə başladım. Küçələrdə adam az idi. Fəhlə rayonlarında küçələr boyu kəsiblərin yaşadıqları kazarma evlər sıralanırdı. Narahat, kimsəsiz evlər yağışın altında dayanıb müştəri gözləyən yaşlı, kədərli fahişələrə oxşayırdı. Çiçli divarlara vurulmuş malar çox yerdən tökülmüşdü. Səhərin boz işartısı altında pəncərələr qəmginliklə özlərinin qısılıb qalmışdı. Divarlardakı sarımtıl boz dəliklərsə köz bağlanmış şəraları xatırladırdı. Şəhərin qədim hissəsini keçib kilsəyə maşını arxa çıxışan qarşısında saxlayıb aşağı düşdüm. Palad ağacından olan ağır qapının arxasından orqan səsi gəlirdi. Melodiyadan da başa düşülürdü ki, səhər ibadətinin vaxtıdır. Müqəddəs nemətlərə dua etmə mərasimi başlamışdı və belə çıxırdı ki, ibadətin başa çatmasına təxminən 20 dəqiqə qalır. Baxçaya çıxdım. Baxça boz işığa qərq olmuşdu. Qızıl güllər çiçəklənmişdi. Kollardan yağış damlaları süzülüb axırdı.
Plaşım kifayət qədər böyük olduğundan kəsilmiş gil budaqlarını onun altında rahatca gizlədə bilərdim. Bazar günü olmasına baxmayaraq, bağçada dəm yox idi. Ona görə də kəsdiyim gülləri sərbəst şəkildə maşına qoyub, yenilərini dərməyə qayıtdım. Kəsdiyim gülləri plaşımın altında təzədə yerləşdirmişdim ki, arxadan kimsə addım səsini eşitdim. Gül dəstəsini özümə möhkəmcə sıxıb, xaç şəkilli barelyeflərin birinin qarşısında dayandım və özümə dua edirmiş kimi göstərdim. Adam yaxınlaşsa da ötüb getmədi və sakitcə dayandım. Məni soyuq tər bastı. Barelyefin gözəlliklərinə diqqətlə baxmağa davam etdim. Sonra da qalereyadan bir qədər uzaqlaşmaq üçün asta adımlarla başqa bir təsvirin qarşısına keçdim. Adım səsləri məni bir qədər də müşahidə edib sustu. Nə edəcəyimi bilmirdim. Tələsik yoluma davam edə bilməzdim. Heç olmasa dayandığım yerdə 10 dəfə müqəddəs ana hifz eylə. Bir dəfə də atamız deməli edib ki, özünü nə verməyəm. Ona görə də nə baş verdiyini ayırt etmək üçün üzümdə inancımın təhqir edildiyini göstərən baxışlarla sakitcə ətrafa baxdım. Keşişin yumru xoş simasını görəndə rahatlıqla nəfəs aldım. Onun ibadət etməyimə mani olmayacağını yəqin edən kimi özümü qurtulmuş hesab etdim və elə o andaca gördüm ki, xaç yolunun sonuncu mərhələsində dayanmışam. İbadətimi nə qədər aramla etsəydim belə, bir neçə dəqiqədən sonra hər şey başa çatmalı idim. Görünür, o özü də bunu gözləyirdi. Məsələni uzatmağın xeyri yox idi. Başıma aşağı salıb, sakitcə çıxışa doğru addımladım. Sabah xeyr, kişiş dilləndi. İsa çəmən olsun. Əsrlər boyu amin, müqəddəs ata, amin, cavab verdim. Katoliklərin kilsə salınmaşması belə idi. Belə tezdən buralarda adam görmək hər dediyində olmur. Çeşi şəfqətli səsi ilə danışdı və çörpə gözləri kimi saf, mavi gözlərini mənə dikdi. Mən də nəsə dedim. Təəssüf ki, bu hər dediyində olmur. O qayğılı-qayğılı davam etdi. Kişiləri isə dua edərkən görmək tamam yadımdan çıxıb. Ona görə təəccübümü gizlədə bilməyib sizinlə danışdım. Yəqin ki, sizin Allahda xüsusi bir istəyiniz var. Yoxsa belə havada, belə tezdən bura gəlməzdiniz. Hə, sən buradan tez getsəydin yaxşı olardı. Öz-özümə fikirləşdim və başıma nəzakətlə tərpətdim. Deyəsən, o mənim plaşımın altında olan çiçəkləri görməmişdi. İndi isə aradan çıxmaq lazım idi ki, heç nədən şübhələnməsin. O isə yenə də özümə baxıb gülümsədim. Mən sizin istəklərinizi duama əlavə etmək üçündəyim. Təşəkkür edirəm, dedim və bir qədər özümü itirdim. Dünyasını dəyişmiş kimi soruqanın bağışlanmasını mı istəyirsən? O, xəbər aldım. Bir anlıq dayanıb ona baxdım və hiss etdim ki, çiçəklər sürüşür. Yox. Tələsik cavab verdim və əlimi plaşın üstündən möhkəmcə özümə sıxdım. O, maraqla mənə baxmaqda davam edirdi. Görünür o, mənim Allahdan istəyimi öyrənmək istəyirdi. Mən isə yalandan nəsə demək, onu aldatmaq istəmirdim. Ona görə də sustum. Demək, mən Allahdan dara düşmüş bir nəfərə kömək olmasını istəməli olacağım. Nəhayət ki, o sözünü deyib bitirdi. Bəli, sizə çox minnətdar olaram. O, gülümsəyərək əlini yerlədim. Təşəkkür etmək lazım deyil, hər şey Allahın əlindədir. O, bir qədər dayanıb mənə baxdı. Sonra başını bir qədər aşağı əyib, üzünü mənə yaxınlaşdırdı. Mənə elə gəldi ki, muayənlarda sanki onun sifəti istirəyirdim. Əsas odur ki, inanasan, o davam etdi. Yuxarıdakı kişi köməkdir. Biz onu unutduğumuz zamanda o köməyini əsirgəmir. Daha sonra keşiş başını yerləyərək çıxıb getdi. O, qapını arxasında bağlayana qədər gözlərimlə onu izlədim. Əlbəttə, fikirləşdim. Hər şey bu qədər asan olsaydı, nə var ki? O, köməkdir. O, hər zaman köməkdir. Bernard Wiese kömək etdimi? Gutholster meşəsində qarnındakı güllələri qucaqlayaraq ondan kömək istəyən Katiskiyə kömək etdimi? Canını səngərlərdə qoyub gedən Müllerə, Leyra, Kameriksə kömək etdimi? Balaca, cinasız Firilmana, Yürgensə, Berirə, milyonlarla başqasına necə kömək etdimi? Lənətə gəlsin hər şey. Bu torpaqlarda göydəki gözə görünməzə inamı saxlamaq üçün o qədər nə haqqan var axıdılıb ki.
Mən çiçəkləri evə gətirib qoyandan sonra maşını emalatxanaya apardım və geri döndüm. Mətbəxtdən yenicə dəmlənmiş qəhvə qoxusu və Pridanın cəfəngiyatının səsi eşidilirdi. Nədənsə qəhvənin ətrindən sevincəy oldum. Hələ müharibə vaxtından özümü sakitləşdirə bilirdim. Bəzən xırda, əhəmiyyətsiz bir şey belə adamı sakitləşdirə bilirdi. Bir qədər aralıdan qapının sakitcə bağlanmasının səsini eşitdim. Dəhlizdə xəstə adam vardı. Onun öz gözü şişmiş, gözləri qızarmışdı. Mənə elə gəldi ki, o gecəni soyunmadan elə paltar palazda yatıb. Məni gördükdə üzünün ifadəsi dəyişdi. Hə, sizsiz, donquldandı. Səhər tezdən kimsə gözlərdiniz ki? Hə, sakitcə dedi. Arvadımı. O hələ də gəlib çıxmayıb. Siz onu görməmsiniz ki? Mən başımı buladım. Bir saat əvvəl çıxmışam evdən. Başını yerləyərək, yox, sadəcə fikirləşdim ki, dedi. Ola bilsin ki, ona görmüşsünüz. Çiyinlərimi çəkdim. Ola bilsin ki, gec qaydım. Zəng vurmamışsınız ki? O, ürkək baxışlarla mənə baxdı. Dünən gecə tanışlarından birinin evinə getdi. Mən bilmirəm ki, onlar harada yaşayırlar. Bəlkə soyadlarını bilirsiniz. Soyadlarını bilsəniz, telefon kitabçasından tapmaq olar. Mən maraqlandım. Məlumat bürosunda elə bir soyadlı adam olması təsdiq olunmadı. O, köməksiz kiçik kimi mənə baxdı. O, həmişə onlar haqqında mənə nəsə gizlədərək danışırdı. Bir şey soruşanda da qəzəblənirdi. Məndə heç nə soruşmurdum. Sevinirdim ki, getməyə yeri var. Həmişə məni qınayıb deyirdi ki, bu balaca sevincidə onu çox görürəm. Bəlkə qayıdacaq. Onu sakitləşdirmək istədim. Mənə elə gəlir ki, harada olsa indilərdə qayıdıb gələcək. Hər ehtimala qarşı siz təcili yardıma ya da elə polisə zəng vurmamısınız ki? Hər yerə zəng vurmuşam. Heç kəs heç nə bilmir. Lap yaxşı. Onda qətiyyən narahat olmağa dəyməz. Ola bilər ki, gecə özünü pis hiss edib və getdiyi yerdəcə gecələməli olub. Belə şeylər tez-tez olur. Bir-iki saat harada olsa gəlib çıxacaq. Siz elə fikirləşirsiniz? Mətbəxin qapısı açıldı və Frida əlindəki siniklə mətbəxdən çıxdı. Bu kimin üçündür belə? Soruşdum. Fraulein Halman üçün. Baxışlarından həyəcanlanaraq cavab verdi. O belə tez yuxdu. Güman etmələr ki, durub. Frida üzümə baxmadan dedim. Yoxsa mənə zəng vurmazdım. Allah köməyin olsun, Frida, ona dedim. Səhərləm siz iki qat gözəl olursunuz. Mənim üçün də qəhvə hazırlaya bilərsinizmi? O, nəsə deyərək yanına oynada-oynada dəhlizlə getdi. Yanını yeniləməyi o yaxşı bacarırdı. Mən onun kimi yanını yenilədən başqa bir qadın tanımırdım. Xəstədə ana palidirizə geri çevrilərkən onu belə sakit, məsum görüb özümdən utandım. Bir-iki saatdən sonra hər şey yoluna düşəcək, deyib əlimi ona uzatdım. O isə əlini mənə uzatmadan qəribə baxışlarla mənə baxdı. Bəlkə onu bir yerdə axtaraq, sakitcə məndən soruşdu. Siz ki, onun harada olduğunu bilmirsiniz. Bəlkə doğrudan da onu axtarmağa dəyər. O bir də təkrar etdi. Sizin maşınla, mən xərcinizi verərəm. O cəld əlavə etdi. Məsələ xərcdə deyil dedim. Sadəcə olaraq, bunun heç bir mənası yoxdur. Biz onu axtarmağa hara gedəcəyimizi belə bilmirik. Frida boş sinəklə yanımızdan keçdi. Mən getməliyim dedim. Bir də mənə elə gəlir ki, sizin narahatçılığınızın heç bir əsası yoxdur. Mən böyük məmnuniyyətlə sizə kömək edərdim. Amma təəssüf ki, Fraulein Holman tezliklə getməlidir. Mənsə bugün onun yanında olmaq istəyirəm. Bəlkə bu, onun burada keçirdiyi sonuncu bazar günündür. Cəman edirəm ki, siz məni başa düşürsünüz. Ona yazılım gəlsə də, Patın yanına tələsirdim. Əgər lap çox narahatsızsa, istənilən taksiyə minib gedə bilərsiniz, davam etdim. Ancaq məsləhət bilməzdim. Yaxşı budur ki, onu biraz da gözləyəsiniz. Əgər yenə bir şey çıxmasa, mən dostum nəsə zəng vuraram. Siz də onunla birlikdə gedərsiniz axtarmağa. Mənə elə gəldi ki, o məni eşitmir. Siz onu bu dönsə hər görüb eləməmisiniz ki? O, qəfindən xəbər aldım. Xeyr, təəccüblə cavab verdim. Yoxsa bunu sizdən gizlətməzdim. O, yenə başdan aşağı əyib, daha bir kəlmə belə danışmadan öz otağına getdi. Pat otağıma keçib gətirdim, qızıl gülləri görmüşdü.
Mən onun otağına keçəndə çiçəklərə baxıb gülümsəyərdim. Robbi, o sakitcə dedi. Mən də oradan da sadələvəm. Ancaq Frida deyəndən sonra başa düşdüm ki, həqiqətən də istirahət günü belə erkəndən gətirilən çiçəklərdən oğurluq qoxusu gələ bilər. Həm də dedi ki, bu çiçək növlərini heç bir çiçək dükanından tapmaq mümkün deyil. Nə istəyirsən fikirlər, cavab verdim. Əsas odur ki, onlar sənə sevinc gətirə bilir. Hə, həmişəkindən daha çox sevinc gətirir. Axı sən onları təhlükəni gözə alaraq dərib gətirmisən. Həm də necə təhlükəni? Mən keşişin gözündən yayınmağa min bəhanə fikirləşmişdim. Bəs sən nədən belə tezdən durmuşsun? Yata bilmədim. Həm də axmaq bir yuxu görmüşdüm. Mən diqqətlə ona baxdım. O çox yorğun görünürdü. Gözlərinin altı qaralmışdı. Nə vaxtdan sən axmaq yuxular görməyə başlamışsan, soruşdum. Yuxu görməyə vərdiş etdiyim gündən, deyərək başını buladı. Xəbərim var, bayırda payızdır. Bizdə buna yalancı yay deyirlər, dedim. Düzdür, çiçəklər də açır, yağışlar da yağır. Mən bundan başqa dəyişən bir şey görmürəm. Yağışlar yağır, yağışlar yaman çox yağır, əzizim. Hərdən gecələr yatanda mənə elə gəlir ki, bu leysan yağışların altında qəbirdəyim. Sən gecələr mənim yanıma gəlsən yaxşı olar, bəyan etdim. Onda belə fikirləri yadından çıxardarsan. Belə daha romantik olur. Doğma bir adamla yanaşı dayanıb pəncərədən yağan yağışa. Bəlkə də. Ama sakitcə dedi. Mən istirahət günlərində yağış yağında uşaq kimi sevinirəm, dedim. Daha çox rahatlıq tapıram elə bil. Bir yerdədik, isti, gözəl otağımız var. Qarşıda isə azad, uzun bir gün dayanır. Onun özü işıqlandı. Biz bir yerdə xoşbəxt oluruq, düz demirəm. Biz bir yerdə çox xoşbəxt oluruq. Əvvəllər necə idim, yadıma düşəndə dəli oluram. Heç vaxt ağlıma gəlməzdi ki, nə vaxtsa belə sakit, üz yolu ola bilərəm. Sən belə danışanda çox xoşma gəlir. Mən o dəqiqə sənə inanıram. Tez-tez belə sözlərdir. Mən belə sözləri tez-tez demirəm ki, yox, bəlkə də dedim. Deyəsən, mən bir bu qədər də nəzakətli deyiləm. Bilmirəm nədəndir, ancaq heç vaxt istədiyim qədər nəzakət sahibi ola bilmirəm. Amma bunu çox istərdim. Heç lazım da deyil, əzizim. Mən səni belə də başa düşürəm. Amma hərdən belə xoş sözlər eşitmək pis olmur. Bugündən sonra mən elə sözləri hər an deyəcəyəm. Lap özümü səfeh kimi hiss etsəm belə. Lap səfeh kimi olsun, o dilləndi. Sevgidə səfəklik olmur. Yaxşı ki, olmur, dedim. Yoxsa hər şeyin nəyə çevriləcəyini fikirləşmək belə ağırdır. Biz birlikdə qəhvaltı etdikdən sonra Pat yenidən yatağa uzandı. Göf və belə məsləhət bilmişdim. Sən qalacaqsan? O, ədiyalı üstünə artıraq xəbər aldım. Sən istəsən, hə, cavab verdim. Mən çox istərdim ki, qalasan, ancaq sənin işin varsa... Mən onu çarpayısına çəkdim. Sən məni başa düşmədin. Əvvəllər yatdığın zaman səni kimisə baxmasını xoşlamırdın. O, əvvəllər idi, indi isə. Bəzən tək qalanda canımı qorxu alır. Mən də elə idim, dedim. Hospitalda əməliyyatdan sonra elə idim. O vaxtlar gecələr yatmaqdan qorxardım. Gecələr vaxtımı keçirməyə, nəsə oxumağa, nə iləsə məşğul olmağa çalışırdım ki, yuxlamayım. Ancaq sübh tezdən yuxuya gedərdim. Keçib gedəcək. O, əlimi ovcunun içinə tutub saxladım. Necə olursa olsun, bu dəhşətli bir hissdir, Robbi. Bir də geri qayıtmayacağını düşünmək çətin şeydir. Düz deyirsən, sakitcə dedim. Amma sən nə qayıdırsan və hər şey keçib gedir. Sən mənə bax, görsən ki, qayıtmışam. Bir də ki, eyni yerə qayıtmaq şərt deyil. Məsələ də elə bundadır. O, gözlərini yumaraq dinləndi. Bax, mən elə bundan da qorxuram. Sən mənə fikir verirsən, düzdür? Fikir verirəm, deyib barmaqlarımı onun alnında, saçlarında gəzirdim. Mən elə gəldi ki, onun saçları da yorulub. O, dərindən nəfəs almağa başladı və astaca yana çevrildi. Bir neçə dəqiqədən sonra o, dərin yuxuya getdi. Mən yenidən pəncərənin qarşısında durub, yağan yağışa baxmağa başladım. Yağış deyildim, bomboz leysan idi. Evimiz bu leysanın sonsuzluğunun içində itib batan balaca və tənha bir adaya bənzəyirdim. Narahat olmağa başladım.
Çox az vaxtlarda Pat belə qəmgin olardı. Elə bir iki gün əvvəl o çox şən, xoşbəxt görünürdü. Bəlkə də yuxudan durandan sonra yenə şən olacaqdı. Bilirdim ki, xəstəliyini özünə böyük bir dərd eləyib. Jeffə mənə demişdi ki, onun halı qətiyyən yaxşılığa doğru dəyişməyib. Bu yaşımə qədər ətrafımdakı adamlardan o qədərini itirmişdim ki, hər bir xəstəlik belə mənim üçün həyat, yaşamaq demək idi. Bilirdim ki, sap-sağlam bir adam dayandığı yerdəcə aldığı qəfil güllə yarasından ölə bilər. Ona görə də hər dəfə Pata baxdıqda, içimdəki bütün narahatlıqlardan qurtulmağa çalışırdım. Kimsə qapını döyürdü. Qapının ağzında xəstə dayanmışdı. Barmağımı dedama yaxınlaşdırıb, astada dəhlizə çıxdım. Üzr istəyirəm, o çətinliklə danışdı. Dedik mənim otağıma, deyib qapını astada arxamca çəkdim. Sonra da otağımın qapısını açdım. Xəstə dəhlizdə dayanmışdı. Elə bir sifəti balacalaşmışdı. Rəngi təbaşir kimi ağappaq idi. Sadəcə onu demək istəyirdim ki, daha heç yerə getmək lazım deyil. O dedəqlarını tərpətmədən danışırdım. Siz orada dayanmayın, gəlin içəri. Fräulein Holman yatır. Vaxtım da çoxdur. Deyərək bir də təklif etdim. Onun əlində məktub var idi. O ilə indicə güllə yarası almış adama oxşayırdı. Güllələnməsinə inanmayan və hələ ki ağrını hiss etmədən sadəcə yerində donub qalan adama. Yaxşı budur ki, özünüz oxuyasınız, deyib məktubu mənə sarı uzatdı. Siz qəhvə içmisiniz? Xəbər aldım. O başını buladı. Məktubu oxuyun. Hə, siz də ona kimi qəhvə için. Mən otaqdan çıxıb Fridadan xahiş etdim ki, bizim üçün qəhvə gətirsin. Daha sonra məktubu oxudum. Onu Frau Kassi yazmışdım. Bir iki kəlmə idi. Yazmışdı ki, həyatdan başqa zövqlər də almaq istəyir. Ona görə də geri qayıtmaq fikri yoxdur. Yazmışdı ki, onu Kassi'dən daha yaxşı başa düşən bir adam var həyatında. Nəsə etməyi mənasızdır. O, heç vaxt geri dönməyəcək. Bundan sonra bir də heç vaxt ehtiyac haqqında düşünmək istəmir. Əşyalarının bəzilərini artıq özü ilə aparmışdı. Lazım olsa qalan şeylərin arxasında kimsə yollayacaq. Çox açıq bir məktub idi. Mən onu büküb xəstəyə qaytardım. O mənə elə baxırdı ki, elə bil hər şey məndən asılı idi. Neyləyim? Qorxaq bir pıçıltı ilə soruşdu. Əvvəla qəhvənizi için və bir şey yeyin dedim. Belə bir vəziyyətdə başı itirmək olmaz. Sonra nəsə fikirləşərik. Siz özünüzü sakitləşdirməyə çalışın. Yoxsa yaxşı qərar qəbul edə bilməzsiniz. O, dinməzə qəhvəsini içdi. Əlləri istəyindən heç nə yeyə bilmədi. Neyləyim? O, bir də xəbər aldım. Heç nə, cavab verdim. Gözləyin. O, anlaşılmaz bir hərəkət etdi. Siz nəsə etmək fikrindəsiniz? Xəbər aldım. Bilmirəm ki, heç nə başa düşə bilmirəm. Susurdum. Onu nəsə deməyə çətinlik çəkirdim. Onu sadəcə olaraq sakitləşdirmək lazım idi. Sonrasına özü qərar verəcəkdim. Mənə elə gəlirdi ki, o daha həmin qadını sevmir. Sadəcə ona irəşib və salam. Bir azdan o, qarışıq və qırıq-qırıq sözlərdə danışmağa başladı. Ona baxanda bütün ümidlərini itirən bir adamı görmək olardı. Sonra yenə özünü qınadı. Arvada haqqında, onun hərəkətləri haqqında bir kəlmə də pis fikir deməli. Xəssə, ona dedim. Sənin dediklərin cəfəngiyatdır. Belə işlərdə günahkar axtarmağa dəyməz. Özünüzü az qınayın. Yox, günah məndədir deyib əllərinə baxdı. Bu əllər həyatda heç nəyə nail ola bilmədilər. Nəyə nail ola bilməmsən ki? Heç nəyə. Nail ola bilmişəmsə demək günahkarım. Mən qırmızı kresloya çökmüş aciz, yazıq məxluqa baxdım. Cənab xəssə, sakitcə dedim. Bu, ən ağır halda səbəb ola bilər, günah yox. Bir də, hələ demək olmaz ki, siz heç nəyə nail olmamısınız. O, cəd başını tərpətdi. Yox, yox, mən onu işdən çıxarılacağımı qorxusuyla illər boyu zəhərlədim. Heç nəyə nail ola bilməmişəm. Mən ona nə verə bilərdim axı? Heç nə. O, axmaq və qarşıq fikirlərin zəngində çapalayırdım. Qalxıb konyak gətirdim. Biraz içsək, pis olmaz dedim. Axı, hələ heç nə itirilməyib. O, başını qaldırdı. Hələ heç nə itirilməyib, təkrar etdim. Ancaq kimsə öləndə onu itirirsən. O, başını tərpətdi. Cəz qədəhi götürdü. Amma bir qurtum belə içmədən yenidən qaytarıb yerinə qoydum.
Dünən məni dəftərxanaya müdür təyin etdilər. Sakitcə dedim. Mən indi həm baş mühasibəm, həm də dəftərxana müdürü. Rəisimiz bunu mənə dünən axşam dedi. Mən vəzifəcə qalxdım. Onlar iki dəftərxananı birləşdirib mənə ora müdür qoydular. O biri müdürü isə işdən çıxartdılar. Mənim maaşımsa 50 marka qaldırdılar. Sözünü bitirib heyrətlə mənə baxdı. Necə bilirsiniz, soruşdu. O bundan xəbər tutsaydı, mənimlə qalardı. Yox, dedi. 50 marka artıq olsaydı belə. Mən o pulları ona verərdim. O da hər ay özünə təzə bir şey ala bilərdi. Əmanət ki, tapsam da 1200 marka yatır. Nəyəmi lazımdır axı onlar? Fikirləşdim ki, birdən məni işdən çıxarsalar, nəyəsə yarasın. O da çıxıb getdi. İndi o pullar mənim nəyimə dəri olacaq. Mən ona qarşı çox həssas olmuşam, çox. O yenə bir nöqtəyə baxmağa başladı. Xəssə dedim. Mən elə gəlir ki, sizi bir-birinizə bağlayan çox az şey var. Bunu dərd eləmək lazım deyil. Özünüzü ələ almalısınız. Bir-iki gün keçəcək və siz nə etmək lazım olduğuna özünüz fikirləşib tapacaqsınız. Bir də gördünüz ki, açılan səhərin ya da axşamların birində arvadınızla qayıdıb gəldim. Axı o da eynən sizin kimi fikirləşir. O bir də gəlməyəcək. O cavab verdim. Siz onu o bilə bilməzsiniz. Əgər o bilsəydi ki, mənim maaşımı qaldırıblar. Əgər o bilsəydi ki, biz onunla birlikdə yığdığım pulları da götürüb, harasa səyahətə gedə bilərik, bəlkə də qayıdardım. Bütün bunları və özünüz ona deyərsiniz. İnsanlar belə sonluqla bir-birlərini tərk etmirlər. Qəribə olan o idi ki, xəssəyə başqa kişi barədə fikirləşmək belə istəmirdi. Görünür, bunu ona sığışdıra bilmirdim. Sadəcə, arvadının ona atıb getməsi idi ağlında olan və salam. Mənə az qala ona demək istəyirdim ki, bir-iki həftədən sonra bəlkə elə o özü arvadının çıxıb getməsindən sevinəcək. Ancaq onun bu halında belə demək olmazdı. Özünü təhqir olunmuş hesab edən adama belə bir söz söyləmək yaxşı deyildim. Biz bir qədər də beləcə oturduq. Mən istəyirdim ki, o danışıb ürəyini boşaltsın. Ancaq heç nail ola bilmirdim. Gözlərini bir nöqtəyə dikib dursa da hiss edirdim ki, bir qədər sakitləşib. O bir qədər konyak içdi. Sonrasa məni pat çağırdı. Bir dəqiqə deyib qalxdım. Həm, eşinizdə olun. O sakit uşaq kimi dilləndi və ayağa qalxdı. Siz burada qalın, mən də indi qayıdaram. Anlamadım. İndi qayıdaram, deyib patın yanına getdim. O yaxşıca dincəlmiş, sakitləşmiş bir görkəmdə çarpayda oturmuşdu. Lap uşaq kimi yatmışam, Robbi. Yəqin gün günorta olub, hə? Sən ancaq bircə saat yatmışsan, deyib saatı ona göstərdim. O saata baxıb, lap yaxşı dedi. Deməyə bizim kifayət qədər vaxtımız var. Mən indi yerimdən durarım. Yaxşı, 10 dəqiqədən sonra mən sənin yanına qayıdaram. Sənin qonağın var? Hə, xəssədi dedim. O çıx qalmayacaq. Mən geri qayıdanda xəssə otaqda deyildi. Qapını açıb dəhlizə baxdım. Orada da heç kəs gözə dəymirdi. Dəhlizlə gedib onun qapısını döydüm. O cavab vermədi. Qapını açanda onu dolabın qarşısında dayanan gördüm. Siirtmələrin hamısı çəkilmişdi. Xəssə dedim. Üzr istəyirəm. Yaxşı budur ki, bir dənə yuxu dərmanı atıb yaxşı dincələsiniz. Siz çox fikirli görünürsünüz. O sakitcə mənə tərəf çevrildim. Bundan sonra hər gecə bu otaqda tək qalmalı olacağım. Hər gecə eyni təklik, təkrar olacaq. Boş şeylərdir, dedim. Hər şey yoluna düşəcək. İllərlə təkliyi yaşayan o qədər adamlar var ki, bu dünyada. Anlaya bilmədim ki, nə dedim. Mən sahib bir daha təklif etdim ki, uzanıb yatsın və əlavə etdim ki, bəlkə də dərd ediləsə heç nə baş verməyib. Ola bilər ki, bu gecə arvadı qayıdıb gələr. O başını tərpədib, əlini mənə sarı uzatdı. Axşam sizə bir də baş çəkəcəyim, deyib üzrxaqlıq edərək ondan ayrıldım. Batın qarşısında qəzet var idi. Robbi, müzeyə getməklə aran necədir? Mənə baxdı. Müzeyə xəbər aldım. Hələ, fars xallıların sərgisinə. Yəqin ki, sənin muzeyləri gəzməklə aran olmayıb. Yox, heç vaxt, cavab verdim. Nə işin var axı oralarda? Hə, o da düz sözdür. O, gülümsənərək dedim. Gəl gedək, həm də fikrimiz dağılır, deyib, qalxdım. Yağışlı havada öz istəklərin üçün nəsə edirsən savab. Biz geyinib evdən çıxdıq. Küçədə gözəl hava var idi.
Meşə və naməşəlik qoxusu adamı bəyəfş edirdi. İnternasionalın yanından keçəndə açıq qapıdan Rozanın piştaxtanın arxasında oturmağını gördüm. Mazır günlərində o isti şokolad içməyə xoşlayırdı. Masanın üstündə balaca bir bağlama vardı. Görünür, qəhvaltıdan sonra adəti üzrə qızına baş çəkməyə hazırlaşmışdı. Çoxdan idi ki, internasionala getmirdim. Rozanı belə gəncin görmək mənə qəribə gəldi. Həyatımda elə dəyişikliklər baş vermişdi ki, hər şeyin də mənim istəyimə uyğun dəyişməli olduğunu düşünürdüm. Biz müzeyə getdik. Elə bilirdim ki, orada adam olmayacaq, ancaq əksinə, adam əlindən tərpənmək olmurdu. Qaravulçudan nə baş verdiyini xəbər aldım. Heç nə, cavab verdi. Giriş pulsuz olan günlərdə həmişə belə basa-bas olur. Görürsən ki, Pat dedi. Gör nə qədər adam var ki, bu onlar üçün də maraqlıdır. Qaravulçu papağını cəldi. Bu, heç də belə deyil, xanım, dedi. Gələnlərin çoxu hansı incəsənət əsərinə baxmağa gəlmir bura. Çoxu boş bekarlıqdan gəlir. Belə açıqlama mənim daha çox xoşuma gəldi, dedim. Bu hələ nədir ki, qaravulçu əlavə etdi. Hələ, quşlu gəlsəniz. Adam əlindən tərpənmək olmur, bilirsiniz deyə. Çünki buranı qızdırırlar. Biz ondan ayrılıb adamların seyri olduğu bir zala keçdik. Həmin zalın divarlarında xəllər asılmışdı. Pəncərələrdən uca çinarlar görünürdü. Ağacların yarpaqları saraldığından zala düşən işığın rəngi də sarımtılı idi. Buradakı xalçalara tamaşa etdikdən sonra biz başqa bir zala keçdik. Adamlar yavaş-yavaş çoxalırdı. Mən bir daha əmin oldum ki, buradakıların çoxu təsadüf adamlardır. Çoxu eksponatlara baxmağa vəznə, üstü qırmızı məxmərli divanlara çöküb dincini alırdım. Zalların çoxunda tam sakitçilik idi. Adamların çox olmasına baxmayaraq, danışıq səsləri eşidilmirdi. Mən isə özümə məğlubiyyəti ilə barışmaq istəməyən möhtəşəm bir ordunun arasında çaşmış qalan təcrübəsiz əsgər kimi hissedirdim. Həm də yavaş-yavaş anlamağa çalışırdım ki, incəsənət hər kəsin çörəyi deyil. Ona başa düşmək, onun şəhrinə əsir olmaq üçün fərqli bir düşüncənin, fərqli bir ürəyin sahibi olmaq lazımdır. Nahardan sonra biz çinayət etdik. Evə qayıdanda səma bir qədər aydınlanmışdı. Küçələr və mağazalar işıqlandırılmışdı. Biz yavaş-yavaş gedirdik və yol boyu vitrinlərə baxırdıq. Mən şişələri işıq seyninə qərq olan iri xəz mağazasının önündə ayaq saxladım. Gecələr hava şayıyordu. Vitrinlərdən mantolar və xəz küçlər görünürdü. Pata tərəf bağlandım. Onun əynində hələ də yüngül xəz jaket var idi. Bu paltar mövsümü ilə qətiyyən uyğun gəlmirdi. Mən filmin qəhrəmanı olmuş olsaydım, bu mağazaya girib sənin üçün gözəl bir kök seçərdim, dedim. O gülümsündü. Hansını seçərdin? Mən əlimi gözümə ən çox isti görünən kökə tərəf uzatdım. Onu dedim. O güldü. Yapışı sövqün var, Robbi. Bu, Kanada istehsalı çox gözəl samur dərisindən olan kökdür. Bəyənirsən? O diqqətlə mənə baxdı. Heç bilirsən, o neçəyədir? Yox, bilmirəm, dedim. Heç bilmək də istəmirəm. Mən ancaq bəyəndiyim şeyləri alıb, sənə necə hədiyə edəcəyimi bilmək istəyirəm. Nədən başqalara sevimli adamlarına hədiyələr edə bilirlər, mənsə yox. Pat diqqətlə mənə baxdı. Robbi, belə bir kökümün olmağını mən heç istəmirəm. Yox, dedim. O sənin olacaq. Başqa heç nə eşitmək istəmirəm. Elə sabah biz onun ardınca gələcəyik. Çox sağ ol, əzizim, deyib küçənin ortasındaca yanağımdan öpdü. İndi də sənin növbəndir. Biz kişi paltarları satılan mağazanın önündə dayandıq. Bax, bu fraq. Mənim kökümə yaraşar. Bir də bu, silindir. Maraqlıdır, görəsən silindirdə necə görünərsən. Turbaçalanlara oxşayaram, deyib fraqa baxdım. Mən yazda ilə bu mağazadan özümə qalaşdıq almışdım. Birdən-birə sanki nəsə boğazımda ilişib qaldı. Yazda. Mən o vaxt hələ çox şeydən xəbərsiz idim. Patın nazik əllərindən tutub dodaqlarıma yaxınlaşdırdım. Sonra da dedim. Kökə uyğun gedən başqa nələrsə də almaq lazımdır. Bircə samur dərisi ilə iş bitməz. Bir-iki dənə də gözəl paltar əlavə eləyərik. Gözəl paltar. Məmnunluqla gözlərini sürdürüb iri vitrinin qarşısında dayandı. Gözəl paltarı rədd etmək fikrim yoxdur.
Bir-birimizdən gözəl üç paltar seçdik. Bad boyundan böyük həzz alaraq sanki dirçəlmişdi. O, bütün bunlara çox ciddi yanaşırdı. Gözəl paltarlar onun zəif yeri idi. Biz birlikdə ürəyimiz istəyən hər şeyi seçdik. Bu anlarda onun gözləri sevincdən alışıb yanırdı. Onunla yanaşı dayanıb baxır və düşünürdüm ki, mənim kimi kasıb adamın belə gözəl bir qadını sevməyi necə də böyük haqsızlıqdır. Sevincin hansı həddinəsə qəfildən gedək dedim. Başlamışıqsa, axıra qədər davam edək. Qarşımızda zərgərli dükanının vitrinlərə bəq vurdum. Bax, bu zümrüd qolbağım, bir də bu sırğaylı üzük. Mübahisə istəmirəm, zümrüd daşlar sənə çox yaraşır. Sənsə bu platin saatı, bir də yaxalıq üçün mirvarları alacaqsan. Sənsə bütün mağazanı, yarısına razı deyiləm. O, bir qədər ürəkdən gülüb, dərindən nəfəs aldıqdan sonra elə gülüşlərin içindəcə, bəstür əzizim, bəstür dedim. İndi də gedib bir iki dənə iri çamadan alaq. Sonra da səyahət bürosuna gedib, bu şəhərdən, bu yağışdan uzaq bir yerə yollanaq. Hə, düşündüm. İlahi, əlbəttə hə. Əgər elə olsa, olab tez sağlar. Bəs hara gedəcəyi soruşdum. Misrə, bəlkə daha uzaqlara, Hindistan ya da Çinə. Günəşə tərəf, əzizim, günəşə tərəf, cənuba, isti yerlərə. Harada ki, palmalı xiyabanlar, qayalar, sahillərində ağ evlər, bir də yamyaşılı sarmaşıqları olan yerlərə gedək. Bəlkə oralarda da yağış yağır, bəlkə də hər yerdə yağış yağır. Onda biz daha uzaqlara gedəcəyik, dedim. Elə yerlərə ki, oralarda yağış yağmır. Bir baş tropik yerlərə, Cənub dənizinə. Biz Hamburg Amerika Səyahətlər Bürosunun önündə dayanıb gəmi modelinə tamaşa edirdik. O, mavi rəngə boyanmış karton dalğaların üstü ilə üzürdü və arxasında Manhattan göydələnlərinin böyük, gözəl fotoaparatına asılmışdı. Digər vitrinlərdə isə gəmi marşrutlarını qırmızı çizgi ilə göstərən iri, qabarıq xəritələr asılmışdı. Amerikaya da gedərik, Pat dedi. Sonra da Kentucky'ya, Texas'a, lap elə New York'a, San Francisco'ya, Havay adalarına da. Sonra da daha uzaqlara, Cənubi Amerika'ya, Meksikaya, Panama kanalından keçib Buenos Aires'a, oradan da Rio de Janeiro'ya, sonra da geriyə. O, parlayan gözləri ilə mənə baxdı. Mən heç vaxt orada olmamışam, dedim. Onda mən sənə yalan demişdim. Mən bunu bilirdim, o cavab verdi. Sən bunu bilirdin? Əlbəttə, Robi, əlbəttə bilirdim. Elə o dəqiqə boşa düşmüşdüm. O vaxt mən ləp ağlama itirmişdim, inamsız idim. Axmaq və ağılsız idim, ona görə sənə yalan demişdim. Bəs bugün? Bugün daha böyük yalanlar dedim. Özün hər şeyi görmüsən ki. Mən ötrindəki gəmini göstərdim. Biz səninlə birlikdə o gəmi ilə səyahətə çıxa bilmərik. Lənət eləsin hər şeyi. O gülümsəyərək əlimi ovcunun içinə aldı. Ah, mənim əzizim, axı niyə sən varlı deyilsən? Əgər sən varlı olsaydın, biz sənin pullarını necə xərcləməyin yolunu tapardıq. O qədər varlı adamlar var ki, pulu hərə xərcləməyi bilmirlər. Elə ona görə də varlıdırlar, dedim. Biz varlı olsaydıq, belə hər şeyimizi tez bir zamanda xərcləyib qutarardıq. Mən də elə fikirləşirəm. Hər halda, biz tezliklə müflisləşədik. Ləb elə varlanmağın bir yolunu axtarıb tapsaydıq belə, bunun bizə qətiyyən xeyri olmazdı. Bizim zamanədə varlı olmaq peşədir, həm də çox çətin bir peşədir. Yazıq varlılar, bat dedim. Onda gəl elə təsəvvür edək ki, biz artıq öz var dövlətimizi itirib müflisləşmişik. Hər şey elə ötən həftə baş verib. Biz də məcbur olub hər şeyimizi satmışıq, evimizi, mənim qızıllarıma, sənin maşınını, hər şeyi. Nə deyirsən? Nə deyə bilərəm ki, tanış mövzudur, cavab verdim. O gülümsədi. Onda gedək. İçimiz də müflisləşmişik. Gedək öz təzə mənzillərimizə və şərəfli keçmişimizə xatırlamaqla məşğul olaq. Yaxşı fikirdir. Biz asta adımlarla gecə küçələri ilə adımladıq. Qəbirstanlığın yanından keçəndə, səmada salonun işıqları yanan təyyarə gördük. Tənha və gözəl bir təyyarə idi. Səmanın əngənliklərində öz təkliyi ilə qol boyun olub nağıllardakı sirmək quşu kimi silli bir aləmə doğru süzürdü. Biz ayaq saxlayıb, səmanın dərinliklərində gözdən itənə qədər onun arxasında baxdıq.
Evə qayıtmağımızdan heç yarım saat keçməmişdi ki, kimsə qapımı döydü. Elə bildim ki, yenə xəstə olacaq. Ona görə də cəld qalxıb qapını açdım. Amma gələn Frau Zalewski idi. O çox pərt görünürdü. Gəlin mənimlə, o yavaşca dedi. Nə olub ki? Xəstə. Mən ona baxdım, o çiyinlərini çəkdi. Qapısını bağlayıb, cavab vermir. Bir dəqiqə. Mən pata baş çəkib ondan xahiş etdim ki, xəstənin dili tutulana qədər otaqda dincəlsin. Yaxşı əzizim, mən doğrudan da çox yorulmuşam. Frau Zalewskinin arxasınca düşüb dəhlizlə getdim. Xəstənin qapısının önündə demək olar ki, pansionun bütün sakinləri toplanmışdılar. Çürən Erna Bening, əjdaha şəkilli kimonosunda. Rəngi abazmış və sakit Orlov. Qapına səbiliklə yumruqlayan və xəstə deyərək bağıran Georgi. Və nəhayət, narahat və çəp gözləri ilə maraqla ətrafa baxan Frida. Çoxdan döyürsən qapını, Georgi, xəbər aldım. 15 dəqiqə olar. Xərçən kimi qızarmış Frida onun əvəzinə cavab verdi. Çox cüman ki, o evdədir. Ümumiyyətlə, bayaqdan bəri evdən bayra çıxmayıb. Gün ortadan sonra çıxmayıb. Elə bir az vargan elədim. Ayaq səslərini eşidirdim. Sonra da sakitlik oldu. Açar içərdən kilidə salınıb, Georgi dedi. Qapıda bağlanır. Mən Frau Zalewskiyə baxdım. Açarı tələyib salmaq, sonra da qapını açmaq lazımdır. Sizdə ehtiyat açarı var? Soruşdum. Qaçıb ehtiyat açarları gətirirəm. Frida fərqli bir cənfəşanlıqla dilləndi. Bəlkə də hansısa düşünür. Mənə bir parça sim verdilər. Arxa tərəfdən simi keçirib açarı vurdum və onu kilitdən çıxartdım. Açar qapıdan obri tərəfindən yerə düşdü. Frida qəfildən çığırıb, üzünü əlləri ilə tutdu. Buradan biraz kənara çəkilin, dedim. Və əlimdəki açar topasındakı açarları bir-bir qapıya keçirib yoxlamağa başladım. Açarlardan biri kilidə düşdü. Açarı vurub qapını açdım. Otaq qaraqaranlıq idi. Odur ki, ilk əvvəl heç nə görə bilmədim. Ağboz qaraltılar kimi seçilən çarpayı yerində idi. Stullar boş idi. Dolabın qapıları bağlı idi. O deyil, oradadır. Frida pıçıltı ilə deyib irəli atıldı. Onun isti nəfəsini və üstündən gələn soğan qoxusunu hiss etdim. Oradadır da, pəncərənin yanında. Orlov, yox, deyib otağa girdi və tez də qayıtdı. Məni kənara itələyib qapının dəstəyindən yapışdı və ona baxanlara özünə məxsus rus ləhcəsində yaxşı budur ki, siz bunlara baxmayasınız, dedim. İlahi, deyə Frau Zalewski geri adımladı. Erna Bening bir iki adım geri çəkildi. Bircə Frida içəri soxulmaq istədiyindən qapının dəstəyindən tutub qalmışdı. Orlov onun əlini dəstəkdən ayırdı. Belə daha yaxşıdır, o bir də təkrarladı. Cənab, deyə qoca xəzinədar sinəsini qabağa verib Orlova baxdı. Bu nə cürətdir? Xarici vətəndaşın belə şeylərə qarışmağı hardan çıxdı? Orlov sakitcə ona baxdı. Xarici vətəndaş, təkrarladı. Xarici vətəndaş. Belə şeylərdə vətəndaşlığın fərqi yoxdur. Ölüb hə? Frida sakitləşmək istəmirdi. Frau Zalewski, dedim. Mənə elə gəlir ki, burada qalmalı olan adam siz, Orlov və bir də mənəm. Hə, həkimə zəng vurun. Orlov əlavə etdi. Georgi artıq dəstəyi qaldırmışdı. Mən də qalacağım. Qoca xəzinədar səsini qaldırdı. Bir alman kişisi kimi mənim buna haqqım çatır. Orlov çiyinlərini çəkib, bir anlıq baxdı və qapını açdı. Sonra da otağın işığını yandırdı. Qadınlar çığırışıb geri çəkildilər. Xəsi pəncərənin qarşısından asılıb qalmışdı. Rəngi cəmcəy cəyərmiş, dili ağzından çıxmışdı. Kəndiri kəsmək lazımdır, çığırdım. Mənasızdır, Orlov sakitcə. Kədərli bir səslə dilləndi. Mən belə şeylərə az görməmişəm, belə üz, belə rəng. Yəqin ki, bir iki saat əvvəl keçinəm. Hər halda, yoxlamaq lazımdır. Yaxşı budur, gözləyək. Qoy əvvəlcə polis gəlib çıxsın. Elə ondaca zəng səsi eşidildi. Gələn qonşuluqda yaşayan həkim idi. O, gözücə aslan xəstəyə baxıb, onu bundan sonra kömək etmək mümkün deyil, dedi və sonra da tələsi əlavə etdi. Hər ehtimalla qarşı açıb süni nəfəs verək, görək nə olur. Tez olun, polisə zəng vurun, mənə isə bıçaq verin. Xəstə özünü ipək kəndirlə asmışdı. Bu, onun arvadının qırmızı xalatının bel bağısı idi. Xəstənin sifətinə baxmaq olmurdu. Onun üzündə həyatın əzabı ilə yaşamaq istəyi bir-birinə qarışaq donub qalmışdı.
Əlinə əzizlədiyi röy kostyumunu, təzə köynəyini geyinmiş, üzünü qırxmışdı. Masanın üstündəsə pasportu, əmanət kitabçası, 4 dənə 10 markalıq əskinaz, biraz gümüş və 2 məftuf var idi. Biri arvadına, o biri isə polisə yazılmışdı. Arvadın məktubunun yanına gümüş potsrikala nişan üzüyünü qoymuşdu. Görünür, o, özünü asmazdan əvvəl çox götürgü etmiş. Hər şeyi bütün xırdalıqlarına qədər fikirləşmişdi. Otaq olmazın dərəcədə səliqəyə salınmışdı. Diqqətlə baxanda, komodun üstündə kağız parçaları və pul gördük. Kağızda yazılmışdı. Bu ayın ev kirayəsi haqqı. Sanki bu pulları ayırmaqla demək istəmişdi ki, bunların onun ölümünə heç bir dəxli yoxdur. İki nəfər gəldi. O vaxta qədər meyti açıb müayinə etməyə imkanı olan həkim ayağa qalxdı. Ölüb dedi, intihardır. Gələnlər heç bir söz demədilər. Onlar qapını bağlayıb otağa leyvələ etdilər. Dolabdan bir neçə məktub çıxartdılar. Sonra masanın üstündəki məktubları götürdülər. Xətləri müqayisə etdilər. Gələnlərdən cavanı başını qaldırıb, intiharın səbəbini bilən var. Mən səbəbi bildiyimi dedim. O, yenə başını qaldırıb mənə baxdı və ünvanımı yazdım. Meydə parmaq olar, həkim xəbər aldı. Mən Şarite xəstəxanasına sanitar maşını sifariş vermişəm. Cavan çinovnik dedim. Hər də olsa indilərdə gəlib çıxır. Gözlədik. Otaqda tam sakitçilik idi. Həkim xəstənin yanında dizlərini büküb oturmuşdu. Paltarının yaxasını açıb sinəsini dəsmalla silir. Əllərini qaldırıb salardım. Bir həftəyə 12 nəfər. Cavan, sinofnik dedim. Hamısı da eyni səbəbdən xəbər aldım. Yox, çoxu işsizlikdən. İki ailə də var aralarında. Birinin üç uşağı da var. Qazdan, təbii ki. Ailələr çox vaxt qazdan zəhərlənib ölürlər. Sanitarlar xərəklə gəlib çıxdılar. Onlarla bərabər Frida da otağa soxuldu və yorğun, yazıq baxışlarla xəstənin məsum meytinə baxdı. Onun tərli sifətinə qırmızı ləkələr qarışdı. Burada nə itirmişsiniz? Yaşlı çinovnik çovulluqla xəbər aldı. O yerində mırdalandı. Axı mən izahat verməliyəm, diliyi dolaşaraq dedim. Cəhənnəm ol burdan, yaşlı çinovnik dedim. Sanitarlar ədyalı xəstənin üstünə salıb apardılar. Sonra çinovniklər də getməyə hazırlaşdılar. Onlar özləri ilə sənədlər də götürdülər. O, dəfin xərci üçün pul vəsiyyət edib. Cavan çinovnik dedi. Biz o pulları lazım olan yerə verərik. Arvadı gəlib eləsəm, deyərsiniz ki, bir polisə baş çəksin. O, onun üçün də pul vəsiyyət edib. Qalan əşyaları hələlik burada qala bilər. Frazalevski başını tərpətdi. Onsuz da bu otağa bundan sonra çətin müştəri tapılar. Yaxşı. Çinovnik çevrilib otaqdan çıxdı. Biz də otağı tərk etdik. Ordov qapına bağlayıb, açarı Frauzilovskiyə verdim. Bu barədə az danışmaq lazımdır, dedim. Mən də ilə fikirləşirəm. Frauzilovski sözümə qüvvət verdi. Bu sözlər daha çox sənə aiddir, Frida, əlavə etdim. Frida sanki yuxudan uyandı. Onun gözləri parıllayırdı. O, mənə cavab vermədi. Əgər bu barədə Fräulein Holman'a bircə kəlmə belə desəniz, dedim. Onda özünüzdən düşün. Özüm bilərəm. O, davakən bir səs tonu ilə dilləndi. Yazıq qız çox xəstədir, ona görə, bilirəm. Onun gözləri qaynayırdı. Mən onu vurmaqdan özümü zorla saxladım. Yazıq xəstə, Frau Zalewski dedi. Dəhliz tamamilə qaranlıq idi. Siz Qraq Orlovla qarşı çox cəbut davrandınız, qoca xəzinin adara dedim. Ondan özür istəmək fikriniz yoxdur ki. Qoca gözlərini süzdürüb mənə baxdı. Sonra da dilləndim. Alman kişisi heç kəsən üzr istəməz. Daha çox da bir Asiyalıdan heç üzr istəməz, deyib otağının qapısını arxasınıza bağladım. Bizim marka toplayanımıza nə olub? Təəccüblə xəbər aldım. Axı, həmişə mədən olurdu. O, bir neçə aydır ki, seçki qabağı kampaniyaya qoşulub. Georgi qaranlığın içində dilləndi. Belə deyin də. Orlovla Erna Beyning artıq getmişdilər. Razalevski qəfildən hönkürdü. Ürəyinizə çox da salmayın. Onu sakitləşdirməyə çalışdım. Onsuz da bundan sonra nəyisə dəyişmək mümkün deyil. Bu, dəhşətli bir şeydir, açıqıraraq dedi. Mən buradan çıxıb getməli olacağım. Mən belə şeylərə dözə bilmirəm. Dözərsiz,
sakitcə dedim. Mən bir dəfə yüzlərlə ingilisin bir yerdə qazdan zəhərlənib öldüyünü görmüşəm. Dözdüm ki. Georgianın əlini sıxıb otağıma getdim. Qaranlıq idi. İşığı yandırmazdan əvvəl pəncərədən boylandım. Sonra da diqqətlə Patın otağına qulaq verdim. O yuxulayırdı. Dolaba yaxınlaşıb oradan konyak şişəsini götürdüm və özüm üçün konyak süzdüm. Bu, yaxşı konyak idi və nə yaxşı ki, evdə belə konyakım vardı. Şəni masanın üstünə qoydum. Sonuncu dəfə o şədən Xasseni qonaq eləmişdim. Fikirləşdim ki, Xasseni tək saxlamaqla düz eləməmişəm. Özümü narahat hissedirdim. Düzdüm, bu həyat mənə çox şeyləri göstərmişdi. Nələrə dözmüşdüm, nələrə yaşamışdım. Fikirləşdim ki, özümü çox şeydə itham eləsəm də, bu məsələdə mənim günahım nə dərəcədədir axı? Bədbəxtlikdən Xassenin başına gələnlərin hamısı bazar gününə düşmüşdü. İş günü olsaydı, o mütləq işə gedərdi və bəlkə özündə yüngüllük də tapardı. Mən bir qədəhdə konyak içdim. Baş verənlər haqqında çox fikirləşmək istəmirdim. Kim bilər axı, başına nələr gələcək? Kim deyə bilər axı, bugün həsəd apardığı bir adama sabahçı taliyyə necə olacaq? Patın səsini eşidib onun otağına getdim. O gözlərini açaraq uzanmışdı. Nə olub mənə, Robbi? Az qalıram, dəli olam. O sakitcə dedi. Yenə elə kimi yatmışam. Bunu nə istəyir ki, dedim. Yox, o yastığa dirsəklənərək dedi. Mən bu qədər yatmaq istəmirəm. Niyə də yox? Hərdən fikirləşirəm ki, yatam. Bir də 50 yaşım olan dayanam. Elə o qədər də yaşlaşmaq istəyirsən? Bilmirəm. Bunu öyrənəndən sonra fikirləşmək olar. Nasıl olub? Elə bir fikrin özündə deyil. Yox, dedim. Əksinə. Elə bu dəqiqə fikirləşirdim ki, geyinib birlikdə gəzməyə çıxaq və bir yerdə oturub yaxşıda şam edək. Özü də ancaq sənin xoşladığın yeməklərdə yemək şərti ilə. Ola bilər ki, hələ bir şey deyəcək. Lap yaxşı olar. O, sözü ilə qüvvət verdi. Bunun da bizim müflisləşməyimizdən şərəfinə yazarıq. Hə, dedim. Oktyabrın ortalarında Jeff mənimlə görüşmək istədim. Səhər saat 10 olmasına baxmayaraq, hələ ki hava tutqun idi. Klinikanın işıqlarını isə söndürməmişdilər. Jeffy özünün böyük kabinetində oturmuşdu. Mən otağa girəndə o, baz başına azacıq qaldırıb mənə baxdı. Sonra isə baxışlarını bayrın çiçində yağışı görünən pəncərəyə tərəf deyib, belə axmaq hava ilə aranız necədir, deyə xəbər aldım. Mən çiynlərimi çəkdim. Elə cəman edək ki, belə havalar çox çəkməyəcək. Yox, çox çəkəcək. O, mənə baxıb heç bir söz demədim. Sonrasa, qələmi götürüb bir qədər masaya vurandan sonra onu yerinə qoydum. Bilirəm, məni nədən bura çağırmışsınız, dedim. Jeffy sanki dediklərimdən bir şey anlamadı. Mən bir qədər gözləyib davam etdim. Yəqin ki, pat vaxt itirmədən getməlidir. Hə. Jeffy baxışlarını masadan çəkmirdim. Mən oktyabrın axırlarını fikirləşirdim. Ancaq belə bir havada o yenidən qələmi əlinə götürdü. Külək yağışa pəncərəyə çırpdı. Bu səs mənə uzaqdan eşidilən pulmet şaqqıltısını xatırlatdım. Sizcə o nə vaxt etsə yaxşı olar, xəbər aldım. Sabah, cavab verdim. Birdən elə bildim ki, yer ayaqlarımın altından qaçır. Elə bildim ki, havam çatışmır, boğuluram. Bir qədər sonra özümə əl alıb dedim. Belə çıxır ki, onun hali qəfildən pisləşib, hə? Cəsi başını qətiyyətlə tərpədib ayağa qalxdım. Əgər qəfildən pisləşsə, lap pis olar. O, özünə məxsus təmkinlə dedi. Sadəcə, getsə yaxşı olar. Belə hava onun üçün təhlükəlidir. Soyuqlayıb eləsə, o, masadan bir neçə zərf götürdü. Mən hər şeyi hazırlamışam. Sizə ancaq çıxıb getmək qalır. Sanatoriyanın baş həkimini hələ tələbə vaxtlarından tanıyıram. Yaxşı adamdır. Mən ona hər şeyi daha ətraflı xəbər verəcəyim. Jeffy məktubları mənə uzatdı. Onları alsam da cibimə qoymadım. O mənə baxdı. Sonra ayağa qalxaraq əlini çiynimə qoydu. Əli quş kimi yüngül idi. Mən onların ağırlığını demək olar ki, hiss etmirdim. Çətindir. Sakit, təmkinli bir səslə dedi. Bilirəm. Elə ona görə də getməyinizi bacardığım qədər təxirə salmağa çalışdım. Çətinliyi zadı yoxdur, etiraz etdim. O əlini yillədi. Bəsdir, siz Allah. Yox, dedim. Mən o mənada demək istəmirdim. Sadəcə, bilmək istəyirdim ki, o qayıdacaq ya yox.
Jeffrey tələsmədən cavab verdi. Onun qaraqlıq gözləri tutqun sarı işığın altında parıldayırdı. Bunu niyə indidən bilmək istəyirsiniz ki? Nəhayət soruşdu. Ona görə bilmək istəyirəm ki, əgər o qayıtmayacaqsa, bəlkə heç yerə getməsin, dedim. O cəld mənə baxdı. Bu necə danışıqdır? Onda yaxşı olar ki, burada qalsın. O gözlərini üzümə zillədi. Başa düşürsünüz ki, bu nəylə nəticələnə bilər? O, sakit və qəti bir tonda xəbər aldım. Başa düşürəm, dedim. Başa düşürəm ki, o ölüsü olsa, heç olmasa təhlükdə ölməyəcək. Bununsa nə demək olduğunu artıq mən bilirəm. Jeffrey donub qalan çiyinlərini bir təhər tərpədə bildim. Sonrasa asta adımlarla pəncərəyə yaxınlaşıb yağışa tamaşa etməyə başladı. Bir qədər sonra çevrilib mənə baxdıqdasa elə bir sifətinə maska keçirmişdi. Sizin də çi yaşınız var, soruşdu. Nə demək istədiyini anlamadan 30 deyə cavab verdim. 30 deyərək sözümü də təkrarladı ki, elə bil mənimlə deyil, tamamilə başqa bir adamla danışırdı. İlahi, 30. O, yazı masasına yaxınlaşıb dayandı. Böyük, parlaq masanın arxasında çox balaca çəlimsiz görünürdü. Mənimsə 60 yaşıma az qalır. O, mənə baxmadan pıçıldadı. Mən sizin kimi bacarmazdım. Mən hər şeyi dəfələrlə yoxlamaq, özümü aldatmaq istəyirdim. Hətta bunun mənasız olduğunu bilsəydim belə. Mən susurdum. Jeffrey yerində heykəl kimi donub qalmışdı. Sanki ətrafda baş verən hər şeyi unutmuşdu. Sonra da elə bil ki, qəfildən üzündəki maskanı çıxartdı və öz əsl simasına qayıtdı. Gülümsədim. Mən təxmin edirəm ki, dağ havası ona düşəcək. Qışı yaxşı keçirəcək. Ancaq qışı xəbər aldım. Güman edirəm ki, yazda yenidən aşağı inə bilər. Güman eləmək, dedim. Güman eləməyi necə başa düşmək olar? Qəti heç nə demək mümkün deyil. Jeffrey cavab verdi. Heç vaxt qəti söz demək mümkün deyil. Hər şey ola bilər. Bu, onun özünü də havasında necə hiss edəcəyindən asılıdır. Ancaq mən qətiyyətlə əminəm ki, yazda o yenidən aşağı inə biləcək. Qətiyyətlə? Bəli. O, masanın arxasına keçəndə, ayağı masaya elə dəydi ki, masanın üstündəki stəkanlar cingildədilər. Başa düşün məni, əzizim. Mənim özümə də ağır gəlir onun çıxıb getməyə məcburiyyətində olmağı. O donquldandı. Tibbat sürəldi. Jeffrey ona getməyə işarə etdi. O isə yerindən tərpənmədən sifətini sallayıb baxdım. Sonra Jeffrey gözlərini ağırdı. Sonra gələrsiniz. Tibbatçı narazılıqla çevrilib qapıya doğru adımladı. Çıxarkən otağının işığının düyməsini bastı. Otaq qəfildən bozuntulu ağ rəngə boyandı. Jeffrey'nin özünün ifadəsi torpaq kimi oldu. Qoca ifritə dedi. Düz 20 ildir ki, canıma boğazıma yığıb. Amma nə eləmək olar, yaxşı işçidir. Sonra yenidən mənə tərəf çevrildim. Beləliklə, biz bugün axşam yola düşəcəyik, dedim. Bugün? Bəli, bugünün işini sabaha saxlamazlar. Başımda bir-iki günlüyünə açılar. O, başını tərpədib əlimi sıxdı. Mən getdim. Qapıya qədər olan məsafə mənə çox uzun gəldi. Küçəyə çıxanda bir anlıq dayandım və baxıb gördüm ki, zərflər hələ də əlimdədir. Yağlar zərflərin üstünü dəyəcləyirdim. Onların üstünü silib, döş cibimə qoydum. Sonra dayanıb ətrafa baxdım. Binanın yaxınlığında sərnişinlə dolu bir avtobus dayandı. Bir dəstə adam onu tərk etdi. Mən avtobusa qalxdım. Bir neçə cavan qız avtobus bələdçisi ilə zarafatlaşırdı. Bələdçi zaman bir oğlan idi. Gülərkən al dişləri parıldayırdı. Mən onlara baxıb ürəyimdə, belə olmaz axı, düşündüm. Həyat bu qədər gözəl olduğu bir vaxtda pot ölə bilər. Bələdçi zəngi bastı və avtobus yerindən tərpəndi. Təkərlərin altından su sıçrayaraq səkilərə çırpıldı. Mən bir qədər də getməli oldum. Kestiri xəbərdar etməli. Həm də bilet almalıydım. Saat 12-yə qədər özümü evə çatdırdım və yol üçün bütün lazım olan tədarük görürdüm. Hətta vaxt tapıb sanatoriyaya teleqramla vura bildim. Pat, qapının ağzında dayanaraq dedim. Axşama qədər əşyalarını toplaya biləcəksən? Mən getməliyəm. Hə, dedim. Hə, Pat. Tək tənha? Yox, biz birlikdə gedəcəyik. Səni mən aparacağım. Onun hafifcə üzü qızardı. Mən saat neçəyə hazır olmalıyam? Qatar gecə saat 10-da yola düşür. Sən yenə harasa gedirsən? Yox,
Evdən çıxana qədər sənin yanında olacağam. O, dərindən nəfəs aldı. Onda çatdıraram, Robi dedi. Bəlkə vaxt itirmək. Tələsmə, hələ vaxtımıza çox qalır. Mən elə indi başlamaq istəyirəm, yoxsa tələsikliyə düşəcəyəm. Nə deyirəm ki? Yarım saatin içində özümlə götürmək istədiyim bəzi şeyləri yerbəyir edib hazırladım. Sonra da Frozelevskinin yanına gedib, getməyimizi ona xəbər verdim. Razılaşdıq ki, noyabrın birindən sonra bəlkə də daha tez patın boş qalan otağını kirayə verə bilər. Ev sahibəsi mənimlə uzun-uzadı danışmağa hazırlaşırdı ki, üzr istəyib ondan ayrıldım. Pat çamadanın qarşısında dizi üstə çəkərək ətrafa yığdığı paltarlarına, əşyalarına baxır, götür-qoy edirdi. Mənə elə gəldi ki, onun bu hazırlığı gecəyə qədər çəkəcək. O çevrilib mənə baxdı. Gümüşü də ona götürəcəksən, soruşdum. O çiyinlərini çəkdi. Robbi, bəs o biri şeyləri nə eləyək, mebelləri? Mən Frozelevski ilə danışmışam. Bəzi şeyləri mənim atama yerləşdirəcək. Qalanlarını da saxlanca qoyarıq. Sən qayıdandan sonra isə hər şey təzədən götürərsən. Mən qayıdandan sonra. O kədərlə dedi. Hə, yazda qayıdanda günəş səni yandırıb qaralandan sonra. Çamadanı bağlamağa ona kömək etdim. Artıq hər şey hazır idim. Qəribə hisslər keçirirdim. Meyvələr yerində olsa da, siirtmələr dolub bomboş idi. Birdən-birə otaq məni lütfə çox tədərli göründü. Pat çarpayda oturdum. O çox yorulmuşdu. İşığı yandırım, soruşdum. O başını buladı. Biraz da gözlə. Onunla yanaşı oturdum. Siqaret istəyirsən? Yox, Robbi. Yox, sadəcə biraz oturaq. Qalxıb pəncərəyə yaxınlaşdım. Çiçək işıqları yağışın altından rahatlıqlı işıq saçırdı. Çilək ağaclara cüzlüklə yalayırdı. Roza çiçəklə asta adımlarla gedirdi. Onun dihtaban çəkmələri ışıldayırdı. Əlindəki bağlamanı möhkəmcə tutub, internasionala tərəf adımlayırdı. Çox cüman ki, bağlamada toxunmaq üçün iplər və millər var idi. Axı, vaxt aşırı uşağına yön deyilmər toxuyardı. Onun arxasında da Frisi ilə Marion yürüyürdülər. Lap arxadasa bir qədər yaşlı, yorğun və köhnəlmiş mimi gedirdi. Geri çevriləndə hava o qədər qaralmışdı ki, hətta otaqdakı patı seçə bilmədim. Eləcə olan nəfəsinin səsini eşitdim. Donuq reklam işıqları qəbristanlıqdakı ağacların arxasından astaca yuxarı dırmaşırdı. Məşhur siqaretlərin adları rəngbərəng ordenlikləri kimi evlərin damlarını doğru dartınır. Mavi yaşıl darələr şərab və likör firmalarının adları yazılmış lövhələrin üzərinə düşür. Ağ rəngə boyanmış mağazanın reklamları alışıb yanırdım. İşıqların tutqun parıltıları ətrafa səpələnir. Divarlara və tavana çırpılır. Sonra da bütün istiqamətlərə yayılırdı. Bu anlarda içində olduğum otaq mənə dənizin dərinliklərinə baş vuran dalğacın əlindəki balaca zınqırovu xatırladırdı. Hər tərəfdə dalğalara dəyətləyən yağışın səsi, soyuq laylarının üstündəsə uzaq dünyanın közərin işıqları. Axşam saat 8 idi. Küçədə siqnal səsi işidilirdi. Godfrey taksi ilə gəldi, dedi. O, bizi şam etməyə aparacaq. Qalxıb pəncərəyə yaxınlaşdım və pəncərədən Godfrey-də dedim ki, indi düşürük. Sonra masaüstə lampanı söndürüb öz otağıma keçdim. Otaq mənə yad və soyuq göründü. Rom şişəsini tapıb elə ayaq üstü bir qədər içdim. Sonra kresloya çöküb divar şalızlarına baxdım. Sonra yenə yerimdən qalxıb əl-üzyana tərəf getdim. Cüzcənin qarşısında dayanıb saçlarımı səliqəyə salmaq fikrinə düşdüm. Cüzcədə özümü görəndən sonra bu fikri unutdum. Soyuqqanlıqla üzümə baxıb dodaqlarımı sıxdım və gülümsədim. Gərgin və ağarmış sifətim mənimlə danışırdı. Hey, sən, ürəyimdə dedim. Sonra çıxıb patın yanına getdim. Gedək mən sizin soruşdum. Hə, pat cavab verdi. Amma getməzdən əvvəl bir də sənin atağına girmək istəyirəm. Nədən? O köhnə daxmada nə var axı belə? Burada qal, o dedi. Mən indicə qayıdıram. Bir qədər gözlədikdən sonra mən onun arxasında getdim. Pat məni görüb kəndən ayrıldı. Bu vaxta qədər mən onu belə görməmişdim. Sanki nəfəs almadan otağın tən ortasındaca dayanmışdı. Amma bu bir can çəkdi və o yenidə gülümsəyərək mənə baxdı. Gedək, dedi, vaxtdır. Mətbəxtə bizi Frozelevski gözləyirdi.
Onun vurulmuş ağ telləri yerlənirdi. Qara ipək paltarının yaxasına isə içində mərhum ərinin fotosu olan sancaq taxılmışdı. Möhkəm ol, sıltıyla Pata dedim. O indi səni qucaqlayacaq. Bir addım sonra Pat nəhəng bir qucaqda itib batdı. Zalevskinin yaş axan yanaqları bir qədər atılıb düşəndən sonra dayandı. Bir neçə saniyədən belə davam etsəydi, Pat başdan ayağa göz yaşlarına qərq olacaqdı. Bağışlayın dedim. Biz çox tələsirik. Vaxt itirmədən çıxmalıyıq. Vaxt itirmədən çıxmalısınız? Razalevski nifrət dolu baxışlarla mənə baxdı. Qatar 2 saatdan sonra yola düşəcək. Vaxtdan istifadə edib yazıq qızı içirtmək istəyirsiniz, hə? Pat özünə saxlaya bilməyib gildi. Yox, Frazalevski, dostlarla vidalaşmalıyam. Qoca Zalevski başını inamsızlıqla buladı. Frolian Helman, yəqin siz elə bilirsiniz ki, yanınızdakı bu cavan oğlan aydan arı sudan durudur. Amma əslində qalsa o içi düşkündür. Çox sağ olun, dedim. Mənim balalarım, Frazalevski yenidən həyəcanla dedi. Tez qaydın. Sizin otağınız yolunuzu gözləyəcək. Lap elə Kaiserin özü ora keçməli olsa belə, qayıtdığınız zaman o oranı boşaldacaq. Sağ olun, Frazalevski, Pat dedi. Hər şeyə görə çox sağ olun. Qartdan salına baxdığınız üçün, hər şey üçün. Mən heç səni unutmaram. Lap yaxşı, gedin. Necə lazımdırsa müalicə olun. Tez sağlıb qayıdın. Başda, Pat cavab verdi. Çalışaram. Sağlıqla qalın, Frazalevski. Sağ ol, Frida. Biz getdik. Bayır qapısı arxamızda örtüldü. Pillələrin üstündəki lampalardan birisi yandığı üçün orayla qaranlıq idi. Pat asta-asta, sakit adımlarla pillələri indirdi. O heç nə danışmırdı. Mənə elə gəlirdi ki, əzəmiyyətimi başa vurub vağzala yollanır. Yenidən cəbhəyə qayıtmağa gedirəm. Leis taksinin qapısını açdım. Ehtiyatlı olun, deyə xəbərdarlıq etdi. Maşın içi qızıl güllərlə doluydu. Ağ və qırmızı qönçələrdən ibarət iki gül dəstəsi arxa oturacağın üstündə idi. O dəqiqə bildim ki, onlar kilsə baxçasından dərilib. Bunları arxa oturacağın üstündəki çiçəkləri göstərən Leis dedi. Zülümlə qalmışam. Dayana bir saat keşi başa salmağa çalışmışam. Balaca, mavi, uşaq gözlərinə oxşayan gözləri olan keşi deyirsən? Hə, belə dedə, demək onun dediyi adam sən olmuşsan. Gotfield səsini qaldırdı. Demək, o mənə sənin haqqında danışırdı. Yazıq sən gedəndən sonra qızıl gül çoğunun halını görüb, az qədər havalanacaqmış. Səni kilsədə görəndə sənə sevinibmiş ki, kişilərin arasında Allaha inanların sayı artır. Sən isə bu günlərlə heç bir söz demək buraxdı, hə? Xəbər aldım. Onunla dil tapmaq olur. Bax, bu qönçələri dərməkdə o özü mənə kömək etdi. Pat gülümsədi. Sözlərinə inanmaq olar? Qotvib hiləgərcəsinə döndü. Bəs necə? Hər şey çənardan çox gözəl görünürdü. Müqəddəs ata özü hasarı aşıb keçir ki, ən gözəl çiçəkləri dərib gətirsin. Əsil idmançı kimi. Hələ söz arası onu da deyir ki, gimnaziyada oxuduğu illərdə yaxşı futbol oynayırmış. Səhv etmirəmsə, mərkəz yarı müdafiəçisiymiş. Sən kişini oğurluq etməyə vadar eləmsən, dedim. Bu hərəkətdən görə bir neçə yüz il cəhənnəm odunda yanacaqsan. Yaxşı, bəs otda hərdə qaldım. Alfonsun yanındadır. Axı, Alfonsun yanında şam edəcəyik. Hə, əlbəttə, Pat dedi. Bizə içi pilə doldurularaq qırmızı kələmlə hazırlanmış dovşan əti. Bir də çərəz verdilər. Şən yeməyinin sonunda Alfons patefonu işə saldı. Don kazakları xorunun səsi ətrafa yayıldı. Son dərəcə sakit bir musiqi idi. Yəqin ki, Alfonsun sevdiyi musiqilərdən biri idi. Ona görə də qəhvənin sahibi bir qədər sakitcə musiqiyə qulaq asıb, gəzliyini yada saldıqdan və musiqinin son akorları bitdikdən sonra uşaqlar dedim. Uşaqlar, heç bilirsiniz, mən bu musiqini eşitəndə nə fikirləşirəm? 1917-ci ildəki İper yadıma düşür. Gottfried, Bert Leşman və Mark gecəsi yadındadır. Hə, Dens dedi, yadımdadır Alfons. O gecəni də, albalı ağızlarını da xatırlayıram. Alfons boşuna yerlədi. Kester ayağa qalxdı. Məncə getmək vaxtıdır. O saatinə baxıb dilləndi. Hazırlaşmaq lazımdır. Gedən adama bir qədər də konyak çək. Alfons xarş etdi. Əsil Napoleon konyakı. Mən onun məxsusi olaraq sizin üçün gətirmişəm.
Biz hərəyə bir qədər də konyak içib qalxdıq. Sağlıqla qal, Alfons. Poet çıxmazdan əvvəl dedi. Mən bura həmişə böyük məmnunluqla gəlmişəm. O, əlini Alfonsa uzatdı. Alfons qızardı. Poetin əlini ovuclarının içindəcə möhkəmcə tutub saxladı. Nəysə, işdi şayad, bir şeyə ehtiyac olsa, sadəcə xəbər edin. O, son dərəcə ehtiyatla sözləri düşünərək danışmağa davam etdi. Axı siz də bizdənsiniz. Heç vaxt ağlıma gəlməzdi ki, sizin kimi zərif, gözəl bir xanım da gəlib bizə qoşula bilər. Sağ ol, Pat dedi. Çox sağ ol, Alfons. Mənim üçün bundan gözəl kompliment ola bilməzdi. Bundan gözəl sözləri eşitmək sadəcə mümkün deyil. Sizə yaxşı yol, tezliklə görüşmək ümidiyirəm. Kristerlə Lens bizi vağzala qədər ötürdülər. Bir neçə dəqiqəliyə bizim evin yanında dayandıq və iti gətirmək üçün evə yollandım. Yub çamadanları götürüb pillələrə inirdi. Biz lab axırıncı dəqiqə vağzala yetişə bildik. Vaqona qalxan kimi qatar yerindən tərpəndi. Bu darmacalda Qotfir cibindən güclü bir işə çıxarıb mənə uzatdı. Keçir, Robi, lazım olar. Yolda hər şeyin lazım olur. Sağ ol, dedim. Bu axşam onu özünüz bizim sağlığımıza uğrarsınız. Mən yolu üçün tədarük etmişim. Götür, deyə Lens təkid etdi. Bu, heç vaxt artıqlıq eləmir. O, peronla asta-asta hərəkət edən qatarla yanaşı gedərək şəni mənə verdim. Görüşənə neypat, o çığırdı. Buralarda müflisləşsək, biz də sizin yanınıza gələcəyik. Otto qış idmanı üzrə məşqçi işləyər. Mən isə rəqs müəllimi olaram. Robbi də royal çalar. Avralar truppası cəldib, otellərdə öz məharətimizə göstərərik. Qatar sürətini artıranda Qotfrid kəhirdə qaldı. Park pəncərədən əlini çıxarıb, bazal döngədə gözdən itənədə dəsmalla ona əl elədi. Sonra da çevrilib mənə baxdı. Onun sifəti ağappaq idi. Gözləri nəm və parıltılı idi. Əlini əlimə aldım. Gedək dedim. Gedək bir şey çək. Sənə halaldır. Özünü yaxşı saxlaya bildim. Ancaq ürəyim heç də rahat deyil. Özünü zorla gülümsəməyə vadir edərək dedi. Elə mən də o cündəyim dedim. Ona görə də bir şey içmək pis olmaz. Fəni açıb onun üçün bir qədər konyak süzdüm. Yaxşı da soruşdum. O başını çiynimə qoydu. Əzim, bütün bunların axırı necə olacaq? Sənə ağlama qoymaz dedim. Mən də fəxr edirəm ki, sən bütün günə ağlamamsan. Yox, mən ağlamıram. O başını tərpədərək danışdı və göz yaşları zərif yanaqları boyunca axdı. Biraz da iç deyib onu özümə sıxdım. İlk dəqiqələrdə həmişə belə olur, sonra hər şey yoluna düşür. O başını tərpətdi. Düz deyirsən, Robi dedi. Mənə fikir vermə, indi hər şey keçib gedəcək. Yaxşı olardı ki, sən heç bu göz yaşlarını görməyəydin. Əzazəm ver, bir qədər tək qalın. Mən bir təhər özümə əl almağa çalışacağım. Bu nə lazımdır axı? Sən bütün günə özünə taparlayıb nəsə lazımdırsa apardın. İndi ürəyin istəyən qədər ağlaya bilərsən. Yox, mən özümə yaxşı aparmadım. Sadəcə, sən mənə fikir vermədin. Ala bilər, dedim. Amma bunu nəyə pistir ki? O, gülümsəməyə çalışdım. Bunu nəyə yaxşıdır ki, Robi? Məğlub olmursan, əsas olan odur. Əllərimi onun tellərində gəzirdim. Nə qədər ki, insan məğlubiyyətlə barışmır, o, öz taleyinin ağası olur. Mənim gecim qalmayıb, əzizim. O, dilucu dedi. İçimdə daha böyük qorxudan əvvəl gələn bir qorxu var. Əsl dayanətdə elə budur, Pat. O, mənə sarıldı. Ah, Robi, sən heç bilmərsən ki, qorxu necə olur? Bilirəm, dedim. Qapı aralandı. Bələtçi biletlərə baxmaq istədi. Mən biletləri ona verdim. Yataq xanım üçündür, o xəbər aldı. Başımı tərpətdim. O zaman siz yataq vaqonuna getməli olacaqsınız. O, Pata dedi. O biri vaqonlarda sizin biletiniz etibarsızdır. Yaxşı. İçsə yük vaqonuna vermək lazım gələcək. O bəyan etdi. Orada itlər üçün kupe var. Yaxşı, mən dedim. Bəs yataq vaqonu hardadır? Sağdan üçüncü. Yük vaqonusu qatarın baş tərəfindədir. O getdi. Onun yaxasından balaca fənər asılmışdı. Elə deyil mağarada gəzirdi. Yerməyə olmalıyıq, Pat dedim. Billə nə bir təhər sənin yanına gətirəcəyim. Onun yük vaqonunda nə işi var? Özüm üçün yataq yeri almadım. Kupe üçüncündən də səhərə qədər oturmağa həvəsim yoxdur. Həm də bu daha ucuz idi.
yığıb patent çamadanlarını yataq vaqonda yerləşdirmişdi. Balaca kupeyə ağazla işlənmişdi. Patin yeri aşağıda idi. Bələdçidən soruşdum ki, yuxarı yeri tutublar ya yox? Bəli, o cavab verdi. Sərnişin Frankfurtda minəcək. Ora saat neçədə çatacaq? Gecə üçün yarısında. Mən ona çapılı verdim ki, çıxıb geçsin. Yarım saatdan sonra mən sənin yanına itlə birlikdə qayıdacağım, Pata dedim. Axı itlə icazə yoxdur. Bələdçi vaqonda qalır. Bir təyər edərik. Sən qatını açıq saxla. Mən geri qayıdanda bələdçinin yanından keçdim. O da məni diqqətlə süzdü. Növbəti stansiyada itlə birlikdə perona düşdüm. Yataq vaqonunun yanında dayanıb bir qədər gözlədim. Bələdçi pillələrlə enib baş bələdçiyə danışmağa başladım. Bunu istifadə edib yataq kupesinə keçdim. Hamının gözündən yanaraq patın yanına getdim. Əynində pamuk kimi ağ xalatı vardı. Hər xalatda o daha gözəl görünürdü. Onun gözləri parıldayırdı. Mən özümü yenə də çox yaxşı hiss edirəm, Robbi, o dedi. Lap yaxşı. Uzanmaq istəmirsən. Məncə, bura çox darıs qaldır. Mən də sənin yanında oturarım. Bəs qorxmursan ki, qəfildən qapaçları və qarşımızda bədbəxt qızların müdafiəsi cəmiyyətinin nümayəndəsi peyda ola bilər? Frankfurtda hələ çox var, dedim. Mən göz qulaqdayım. Yuxum da gəlmir. Frankfurtda çatanda mən öz vaqonuma keçdim. Pəncərənin yanında ikinci oturub gözlədim. Frankfurtda isə suyu keçimə uzun buğları olan bir kişi vaqona girdi. Girən kimi də çamadanını açıb yeməyə girişdi. O elə iştahla yeyirdi ki, mənim yuxum tamam qaçdı. Onun yeyib içməyi bir saata qədər davam etdi. Yeyib qutarandan sonra su iti bağlarını silib rahatlandı və radio ilə bir kanal tutub, bu vaxta qədər eşitmədiyim musiqiyə qulaq asmağa başladım. Buna sadəcə xorullama demək olmazdı. Yox, elə beyl, havanı dartıb çırırdılar. Səs o qədər çoxudu, o qədər yöndəmsiz idi ki, hər dəfəsində sənçi beynimin divarlarını ağır bir çəkicə vururdular. Xoşbəxtlikdən altının yarısında o çıxıb getdi. Mən yaxadan duranda hər tərəf ağappaq qara verilmişdi. Quşbaşı qar yağırdı. Ətrafın məyazlığı kupeyində ağ işığa qərq etmişdi. Qatar dağlıq ərazi ilə irəliləyirdi. Yayılmaq üçün kupedən çıxdım. Qayıtdığımda patı da öz kupemi veriyordum. O, yaxşı dincələ bildiyindən cümrət görünürdü. Yaxşı yata bilmirsən, ondan xəbər aldım. O, başdan tərpətdi. Üst mərtəbədə yatan o qızı çəftər neylədi? Səhəri qədər xoruldayıb səni yatmağa qoymadı, hə? Soruşdum. O, cavan və xoş xasiyyət bir qadındır. Adı da Helga Qutmandır. O da bizim getdiyimiz sanatoriya yeridir. Doğrudan? Hə, Robbi, deyəsən, sən çox pis yatmışsan, üzünə baxan kimi bilinir. Gərək, yaxşı səhər yeməyi yəsən. Qəhvə dedim. Qəhvə. Sonra da biraz albalar ağın. Biz birlikdə vaqon restorana getdik. Birdən-birə ürəyimə rahatlıq doldu. Helga Qutman artıq masa arxasında əyləşmişdi. O, cənab tipli, gözləməli bir qız idi. Çox qəribə bir təsadüfdür, dedim. Eşitdiyimə görə, siz də bizcədə sanatoriyaya gedirsiniz. Burada qəribə heç nə yoxdur. O, etiraz etdi. Ona baxdım, gülümsəyirdim. İlin bu fəslində bütün keçəri quşlar ora uçub gelir. Üzbəyüzdəki masanı görürsünüz? O vaqonun üçüncünü göstərdi. Bax, onların hamısı ora gelir. Siz bunu hardan bilirsiniz ki? Soruşdum. Mən onları ötən illərdən tanıyıram. Orada, o yuxarılarda hər kəs bir-birini tanıyır. Restoran xidmətçisi bizim üçün qəhvə götürdü. Mən isə 100 qram albalar ağı sifariş verdim. Nə seçməli idim ki, özümə gəlim. Birdən-birə hər şey mənim üçün adiləşdi. Ətrafımdakı adamlar sanatoriyaya gedirdilər. Bəziləri hətta artıq üçüncü dəfə idi ora gedirdi. Və onların əksəriyyəti üçün bu səyahət sadəcə gəzməkdən, dincəlməkdən başqa bir şey deyildi. Bu qədər həyəcan keçirməyə dəyməzdi. Bütün bu adamlar kimi hətta geri qayıdacaqdı. Mən bu adamların oralara dəfələrlə gedib gəlməyini demirəm hələ. Mənə lazım olan o idi ki, ora gedib qayıtmaq və hələ bir ildə yaşamaq mümkündür. Bir ilə isə hər şeyi baş verə bilərdim. Keçmişimiz bizə çox da irəli boylanmamağı öyrətmişdi. Biz axşama yaxın çatdıq. Günəş qızıl rəngdə idi və gəldiyimiz yerdə çoxdan idi ki, günəşi belə görmək olmurdu. Vağzala çoxlu adamlar toplanmışdı. Qarşılayanlar gələnləri salamlayırdılar.
Helga Qutmanı güləyən sarışın qızla ağ qol şalvarı geyinmiş iki kişi qarşıladı. Helga özünü elə aparırdı ki, sanki uzun ayrılıqdan sonra doğma evinə qayıdıb. Hələlik, yuxarıda görüşərik, deyib dostları ilə bərabər çişəyə mindi. Hər kəs tezdə dağılışdı və bir neçə dəqiqədən sonra biz peronda içilikdə qaldıq. Yükdaşıyan bizə yaxınlaşdı. Hansı otelə? Soruşdu. Meşənin səssizliyi sanatoriyasına cavab verdim. O çevrili faytonçunu çağırdı. Köməkləşib yüklərimizi mavi rəngli çeşəyə yüklədilər. Ağ atların başları müxtəlif rəngli lələklərdən qotazlarla bəzədilmişdi. Biz çeşəyə mindik. Yuxarıya qədər çeşəylə gedəcəksiniz, yoxsa kanatla? Faytonçu xəbər aldı. Çeşəylə yol çox uzaqdır. Yarım saat. O zaman çeşəylə. Faytonçu atları qamçıladı. Biz yerimizdən tərpəndik. Kəndin kənarı ilə gedən yol spiral kimi yuxarıya qalxırdı. Bizim gedəcəyimiz sanatoriya kəndin təpəsində yerləşirdi. Oraya yaxınlaşanda elə fikirləşdim ki, xəstəxanaya oxşar bir yer görəcəyəm. Amma sanatoriya gözəl bir otelə oxşayırdı. Hər halda birinci mərtəbəsi elə idi. Holda divar soba. Biz idarəyə yaxınlaşdıq. Xidmətçi yüklərimizi apardı. Orta yaşlı bir qadın dedi ki, pat üçün 79-cu otağı ayrıblar. Mən də bir neçə günlüyə sanatoriyada qala bilərəmmi? Deyə soruşdum. O başımladı. Sanatoriyada yox dedi. Amma əlavə tikili də qala bilərsiniz. Haradadır o əlavə tikili? Burada, yaxınlıqda. Yaxşı dedim. O zaman məni oradakı otaqlardan birində yerləşdirin və tapşırın ki, yüklərimi də gətirsinlər. Səssiz işləyən liflə üçüncü mərtəbəyə qalxdıq. Bu mərtəbə daha çox xəstəxananı xatırladırdı. Daha doğrusu, yüksək səviyyəli, gözəl şəraiti olan bir xəstəxananı. Ağ rəngə boyanmış dəhlizlər, ağappaq qapılar, bərquran təmizlik şüşələr, nikellənmiş çarpayılar. Fräulein Holman? Bəli, Pat dilləndi. 79-cu otaq elə deyil. Baş tibbatçı irəli keçib qapını açdı. Bu da sizin otağınız. Bu, orta ölçülü, işıqlı bir otaq idi. Geniş pəncərədən batmaqda olan günəş görünürdü. Masanın üstündəki cildana sarı və qırmızı astralar qoyulmuşdu. Pəncərənin o tayındasa kəndi büsbütün ağ ədiyala bürüyən ağ appaq qarqız oxşayırdı. Bəyəndin, patdan xəbər aldım. O, mənə baxıb cavab verməyə tələsmədi. Hə, bir qədər sonra dilləndi. Mərtəbə xidmətçisi çamadanları gətirdi. Mən həkimlə nə vaxt görüşməliyəm? Pat tibbatçından soruşdu. Sabah səhər, bu gecə vaxtında yatıb yaxşı dincəlməyinizi məsləhət görürəm. Pat paltosuna soyunub çarpayının üstünə qoydu. Bu otaqda telefon varmı? Soruşdu. Telefon xəttə var, tibbatçı cavab verdi. Aparat da qoymaqlar. Mən başqa nəsə etməliyəm? Pat soruşdu. Tibbatçı başlamaladı. Bugünlük yox, sizin üçün rejim sabahdan təyin olunacaq. Həkimin yanına sabah saat 10-da gedəcəksiniz. Mən sizin arxanızda gələcəyəm. Təşəkkür edirəm. Pat razılıqla dedi. Tibbatçı getdi. Mərtəbə xidmətçisi hələ qapının ağzında gözləyirdi. Otağa qəfil bir sakitlik çökdü. Pat pəncərədən günəşin batmağına baxırdı. Sən çox yorulmuşsan? Soruşdum. O çevrilib mənə baxdı. Yox. Amma çox yorğun görünürsən dedim. Məni yaran başqa şeydir, Robbi. Nəysə, buna görə mənim hələ ki, vaxtım var. Paltarlarını dəyişəcəksən? Soruşdum. Bəlkə bir saatlik gəzməyə çıxaq. Məncə hər şeydən əvvəl aşağı düşmək yaxşı olar. Hə, dedi, belə yaxşı olar. Səssiz işləyən liflə aşağı düşüb, holdakı stullardan birinin arxasında iləşdik. Bir qədər sonra Helga Holman öz dostları ilə gəldi. Onlar da bizim yanımızda oturdular. Helga çox şən görünürdü. Məni də sevindirən o idi ki, bu qısa vaxt ərzində Pat özünə təzə dostlar tapmışdı. Çətini birinci günü yola verdi. Bir həftədən sonra mən geri qayıtdım və qatardan enən kimi birbaşa emalatxanaya getdim. Axşam idi. Yağış elə də yağırdı və mənə elə gəldi ki, bizim getməyimizdən bir il ötüb keçib. Kestörlərləsdə idarədəydim. Sən qayıb vaxtında gəlib çıxdın, qaçır dedi. Nəsə olub, soruşdum.
Qoy bir oturub nəfəsini dərsin də, testə Gottfried'i sakitləşdirdim. Mən əyləşdim. Patın vəziyyəti necədir? Atdı, xəbər aldı. Babatdır. Yəni hələ ki, babatdır. Ancaq bir məni başa salın görək, burada nə olub? Söhbət qəzadan sonra çəkib apardığımız maşından gedirdi. Biz onu təmir edib, 2 həftə əvvəl sahibinə təhvil vermişdik. Dünən axşam Kester pulun dalınca edib. Aydın olub ki, maşının sahibi müflisləşib və bizim təmir etdiyimiz maşınla bərabər onun bütün əmlakı daha heç nəyə yaramır. Bu, o qədər də qorxulu məsələ deyil, dedim. İşimizi sığorta şirkəti ilə həll edərik. Biz də elə fikirləşdik, deyən sakitcə dedi. Təəssüf ki, maşının sığortası da yoxdur. Lənət şeytana, o düz deyir, otdu. Kester başını tərpətdi. Hə, elə bugün xəbər tutmuşuq. Biz isə o heyvərəyə az qala dayəri edirdik. Hələ davaya düşməyimizə demirəm. Lənət davam etdi. 4000 markada havaya uçdu. Bunu hardan bilə bilərdi, yaxı dedim. Lənət qəhqəhələ rüldü. Buna deyərlər, zibilə düşmək. Nə edəcək, otdu, soruşdum. Mən aksiyonun təşkilatçısına etiraz ərizəsi göndərmişəm. Ancaq ağlıma gəlmək ki, bundan nəsə çıxsın. Belə getsə, buranı bağlamalı olacaq. Bu da bizim canfəşanlığımızın axırı, rəst dedi. Onsuz da Vecerira Maliyyə İdarəsi bizi diş qıcayırdı. Düzdür. Kester onunla razılaşdı. Rəst qalxdı. Belə çıxılmaz vəziyyətlərdə əsgərin əsas silahı sakitliyi və təmkinini qoruyub saxlama bacarmasıdır. O, dolaba yaxınlaşıb konyak şişəsini götürdüm. Belə konyakla alıb qəhrəmanlıq da yemək olar, dedim. Səhv etmirəmsə, bu bizim sonuncu yaxşı şişəmizdir. Qəhrəmanlıq çətin anlar üçündür, mənim balam. Biz xüsusi vurğu ilə dedi. Bizlərsə fədakarlıq dövrünü yaşayarıq. Belə dövrdə adamı ancaq yumor hissini itirməmək qoruyur. O, əlindəki qədəhi başına çəkdi. Hə, indisə bizim köhnə Rosinanta atılıb qəpik quruş qazanmaq üçün bir iki dövrə vurmaq olar. O, qaranlıq həyətlə gedərək taksiyə iləşdi və çıxıb getdi. Kesterlə birlikdə bir qədər də oturduq. Bəxtimiz gətirmir, otdu, dedim. Nədənsə, axır vaxtlar bəxtimiz heç gətirmir. Mən bu barədə fikirləşməməyə söz vermişəm. Kester sakitcə dilləndi. Fikirləşəndə lap pis olur. Diliyorum, dağlarda vəziyyət nədədir? Xəstələr olmasaydı, mən oralara əsl cənnət deyərdim. Qar və yağış. O, başını qaldırıb mənə baxdı. Qar və yağış. Çox təzadlı səslənir, düz demirəm. Düz deyirsən, çox təzadlı səslənir, ancaq oralarda hər şeydə bir təzad var. O, diqqətlə mənə baxdı. Bu axşam nə edəcəksən? Çiyinlərimi çəkdim. Əvvəlcə çamadanımı evə aparmalıyam. Mənim də bir saatlıq işim var. Sonra bara gələcəksən? Gələcəyim əlbəttə, dedim. Başqa nə işim var ki? Vağzala gedib çamadanımı götürdüm və birbaşa evə yollandım. Son dərəcə sakitliklə evə çatmağa çalışırdım. Heç kəslə qarşılaşmaq istəmirdim. Bunu bacardım. Frau Zalewskinin gözündən yayına bildim. Bir qədər otaqda qaldım. Masanın üstündə məktublar və qəzetlər var idi. Zərflərdə ancaq alış-veriş haqqı hesabları idi. Kim mənə məktub yaza bilər axı? Fikirləşdim. Hə, bundan sonra pat məktub yaza bilər, düşündüm. Bir qədər sonra qalxıb yüyündüm və paltarımı dəyişdim. Çamadana atmadım ki, qayıdıb gələndə məşğuliyyətim olsun. Patın otağına girdim, ətrafa baxdım. Bilirdim ki, orada hələ də heç kəs yaşamır. Sakitcə dəhlizlə keçib küçəyə çıxdım. Rahatca nəfəs aldım. İnternasional kafesinə getdim ki, bir şey yeyim. Girəcəkdə aşxana xidmətçisi Aloysla rastlaşdım. O, mənimlə salamlaşdı. Nə yaxşı bizləri yada salmışsınız? Hə, dedim. Ancaq yadından çıxartma ki, insanlar hara getsələr də bir gün geri qayıdırlar. Rosa və o biri qızlar böyük masanın ətrafında əyləşmişdilər. Demək olar ki, hər kəs oradaydı. Birinci və ikinci patrul yoxlanışı arasındakı fasilə vaxtı idi. Canım mənim Robert, Rosa dedi. Bax, buna deyərlər mötəbər qonaq. Məni sorğu-suallı tutma, dedim. Əsas odur ki, mən yenə buradayım. Bunu necə başa düşmək olar? Sən bura tez-tez gəlməyi düşünürsən, hə? Ola bilər. Fikir eləmə. O, səhvçicə dinləndi. Hər şeyi keçib gedir.
Düz deyirsən. Onun dediklərini təsdiq etdi. Bu, dünyadakı ən böyük həqiqətdir. Əlbəttə, Rosa da sözlərimi təsdiqlədi. Bu barədə Lilinin deməyə sözü var. Lilinin? Ancaq əndə fikir verdim ki, o, Rosa ilə yanaşı oturub. Sən burada nə edirsən? Sən çağırdısan. Saatın bu vaxtında öz evində olman lazımdır. Ya da öz mağazanda olman. Lili heç sənəmədi. Mağaza. Rosa acı təbəssümlə dilləndi. Nə qədər çöp pulu var idi, hər şeyi yaxşı edirdi. Lili gözəl idi. Lili zərif idi və onun keçmişlə bağlı çoxlu xatirələri vardı. Onun bütün xoşbəxtliklərinin ömrü cəmi yarım il çəkdi. Əri onun pullarını sonuncu pifeninqinə qədər xərcləyib qutarandan sonra qeyrət onu boğmağa başladı və kişi ciyəz başa düşdü ki, keçmiş fahişədən ona arvad olmaz. Rosa qəzəblə içinə çəkdi. Hə, birdən-birə Lilinin keçmişi kişi ciyəzin yadına düşür və boşanmaq üçün məhkəməyə başvurur. Əlbəttə ki, pulların hamısı itibat olandan sonra. Nə qədər xəbər aldım? 4000 marka. Elə belə pul deyil, ha? Necə fikirləşirsən? Görürsən, o pulları qazanmaq üçün bədbəxt Lili neçə heyvərəyə yatağa girməli olub? 4000 marka dedim. Yenə 4000 marka. Elə bil, bu gün o rəqəm məni izləyir. Rosa heç nə anlamadan mənə baxdım. Yaxşı budur, bir şey çal, dedi. Bu, bizim hamımızın keyfini qaldırar. Yaxşı. Gör neçə vaxtdır, hamınız bir yerdə görüşmürdük. Piyanonun arxasına keçib, bir-iki müasir rəqs havası çaldım. Piyano arxasında oturub, ağ-qara dillərə toxunduqca isə düşünürdüm ki, vatan pulu yanvarın sonuna qədər ancaq onu satacaq və bir yolla pul qazanmaq lazım gələcək. Varmaqlarım dillərə mexaniki şəkildə toxunurdu və yaxınlıqdakı divanın üstündə oturan Rosa mənə heyrətlə qulaq asırdı. Mən gözaltı Liliyə də baxdım. O sanki daşa dönmüşdü və mənə elə gəldi ki, səslənən musiqinin ona heç bir dəxli yoxdur. Qəfil işidilən çığırtıya xəyalımdan ayrıldım. Rosa yerindən atıldı. Onun xəyallarla dolu ovqatı bir anın içində təlx oldu. O, stolun yanında dayanmışdı. Aşmış stəkandan masanın kənarıyla qəhvə axırdı. O isə bunu görmürdü. Artur. O, çətinliklə də olsa dilləndi. Artur, doyurdanma bu sənsən? Mən piyano çalmağı dayandırdım. Kafeyə arıq, qeyri-adi sifət quruluşlu, iri burunlu, balaca, yumurtaya oxşar başı olan bir tip girmişdi. Artur, Rosa bir də dilləndi. Sənsən? Əlbəttə mənəm, başqa kim ola bilər axı? Artur dəngoldandı. Aman Allahım, sən hardan gəlib çıxdın? Qəribə sualdır, hardan olacaq? Sən keçdim, qapını açıb gəldim bura. Ancaq Artur uzun ayrılıqdan sonra yenidən peyda olmuşdu. Mən maraqlı ona baxırdım. Demək, Rosanın əfsanəvi pərəstişkarı bu imiş, uşağının atası. Ona baxdıqda adama elə gəlirdi ki, elə indicə həbsxanadan çıxıb. Mən onda Rosanın bəyənə biləcək qeyri-adi heç nə görə bilmirdim. Bəlkə də sir elə bundaydı. Qadınlara başa düşmək olur ki, Artur icazə istəmədən Rosanın yanındakı masanın üstündə olan pivə dolu stəkanı götürüb başına çəkdi. Boğazından hulqumu lift kimi yuxarıdan aşağıya dartıldı. Rosa ona baxdıqca işıq saçırdı. Yenə istəyirsən, xəbər aldı. Əlbəttə istəyirəm, o cavab verdi. Ancaq çox olsun. Alois, Rosa aşxana xidmətçisini canfəşanlıqla səslədi. O yenə pivə istəyir. Görürəm, deyə Alois stəkanı doldurdu. Canım mənim, Artur, sən hələ balaca Elviranı görməmsən. Qulaq as mənə. Artur qəfildən kişiləndi. Əllərini özünü müdafiə edilmiş kimi sinəsində çarpazladı. O məsələ ilə bağlı beynimi xarab eləmə. O məsələnin mənə dəxli yoxdur. Mən sənə demişdim axı. O düdəmədən canını qutarmaq lazımdır. Əgər mənə... Nəsə? O bir qədər tutuldu. Hə, əsas məsələ. Mənə pul lazımdır. Pul. Pul hər kəsə lazımdır, Artur. Hər kəsə. Üstəlik, bu qız uşağıdır. Elə o da puldur da. Artur sözünü deyib pivə dolu ikinci stəkanda başa çəkdi. Bəlkə də bir ağıldan kən varlı adam tapıb qızına qızlığa verə bilərik. Əlbəttə ki, ancaq yaxşı pula. Bunun başqa yolu yoxdur. Sonra o, öz xəyallarını yarıda saxlayıb Rosaya baxdı.
Üstündə pulun var? Roza üstünə qəhvə dağılmış çantasını götürüb baxdı. Cəmi 5 markam var, Artur. Sənin gələcəyini bilsəydim, götürərdim. Ancaq evdə pulum var. Artur qəribə bir hərəkətlə Rozadan aldığı pulları cibinə dürtdü. Əlbəttə ki, pulun olmaz. Bütün günə burada yanına divana basıb oturmaqla pul qazanmaq olar? O, narazılıqla donquldandı. İndi gedəcəkdim, Artur. Şam yeməyi vaxtıdır. Bu vaxtlarda iş nəyədir? İşləməyən işləməz. Artur Rozaya baxdı. Gedirəm, gedirəm. Nəsə, Artur dikəldi. Saat 12 üçün bir də gələcəyim. O, əsəbi addımlarla qapıya doğru addımlayaraq çıxdı və qapını arxasında bağladı. Əsil dəvədir ki, var. Alois özünü saxlaya bilməyib, dedi. Roza fəxirlə bizə baxdı. Əli oğlandır, düz demirəm. Ondan keçmək mümkün deyil. Görəsən, bu vaxta qədər haralardaymış. Məgər üzünə baxanda hiss olunmurdu ki, valideynləndi. Etibarlı yerdə olub, narahat olma. Sən onu o yaxşı tanımırsan. Mən onu lap yaxşı tanıyıram. Valideyn cavab verdi. Sən belə başa düşə bilməzsən. Roza ayağa qalxdı. O əsil kişidir. Səni tanıdığın arvadağızlardan deyil. Nəysə, mən getdim, qızlar. O, bir anlıq cavanlaşaraq, həyat eşqi ilə dolu bir ehtirasla yanlarını oynadaraq çıxıb getdi. Qızın həyatında içmək üçün pul verəcəyi, əvəzində isə onu döyəcəyi kimsə yenidən peyda olmuşdu. Roza xoşbəxt idi.